Salam, sabahınız xeyir olsun. Bu sabahın daimi tamaşaçıları, günü bizimlə açanlar bu sabah yenə də hər zamanki vaxtında saat 9:55-də efirdədir və bu gün də maraqlı mövzularla və xoş müzakirələrlə yenə də olduğumuz məkanın qonağıyıq. Odur ki, ekrana yaxın əyləşin. Sabahın xeyir olsun, Çiçək. Sabahın xeyir, Mehriban. Günümüz xoş keçmək ümidi ilə günə başlamışıq və eyni əhval-ruhiyyəni sizə ötürmək üçün də bizə ayrılan vaxt ərzində əlimizdən gələni edəcəyik. Odur ki, ekrana yaxın əyləşin və bu müddət ərzində kanalı dəyişməyin. Çünki bugün mövzumuz hər kəsi maraqlandıran bir mövzu olacaqdır. Biz bugün sağlamlıqdan danışacağıq. Daha doğrusu varikoz damarların yaranma səbəblərindən danışacağıq və müalicəsindən danışacağıq. Eyni zamanda yassı pəncəliyi müzakirə edəcəyik. Yassı pəncəlik əslində nədən yaranır və özündə hansı riskləri daşıyır? Bəli, həmçinin podaqra xəstəliyinin də müalicə üsullarını burada müzakirə edəcəyik. Günümüzdə yassı pəncəli insanların əziyyət çəkdikləri bir çox məqamlar var. Təbii ki, xüsusilə də əgər yassı pəncəlik bəylərdə olarsa bilirik ki, onların hərbi xidmətə yollanması da müəyyən maneələr yaranır və təbii ki, əgər yassı pəncəlikdən danışırıqsa da bu zaman yassı pəncəli olan insanlar nəyə diqqət etməlidir, hansı hərəkətlərdən qaçınmalıdırlar. Bunları müzakirə edərək sizi də daha çox məlumatlandırmağa çalışmaq istəyirik. Çünki bəzən əsas problemlər ayaqda yaranan ağrılar məhz bu yassı pəncəlikdən qaynaqlanır ki, çox insan bunu bilmir, xəbərdar deyil və nədən narahatlıq yarandığını hələ də anlaya bilmirlər. Çünki bu xəstəlik mərhələlərə bölünür və 3 mərhələsi olur səhv etmirəmsə. Təbii ki, bunun daha geniş və ətraflı dəqiq məlumatını bizə mütəxəssislərimiz verəcək. Bu səbəbdən yassı pəncəliyi təyin etmək bir o qədər də asan deyil və irəliləyən zamanlarda hansı gətirib riskləri yaradır, hansı geri dönülməz mərhələlərə gətirib çıxarır. Bax, bunu müzakirə edəcəyik. Eyni zamanda işgüzar xanımlarımız var ki, müəyyən bir yaş həddini keçdikdən sonra artıq onlarda varikoz damarlar başlayır özünü biruzə verməyə. Bunun qarşısını necə almaq olar? Ümumiyyətcə, özündə risk faktoru daşıyırmı bu xəstəlik? Bax, bunu müzakirə edəcəyik. İndi isə bizim araj sujetimiz var. Gəlin onu izləyək. Bu mövzumuzun açarı sayılır. Biraz sizinlə mövzumuzu araj və araşdırma cəhətdən bölüşəcəyik. Daha sonra siz studiyamıza qayıdacaq, sosial xəbərlərlə davam edəcəyik. Odur ki, kanal dəyişməyin. Ayaq sağlamlığı orqanizmdə əhəmiyyətli yer daşıyır. Ayaqlarda yaranan problem günün narahat keçməsinə səbəb olur. Ona görə də hər hansı bir patoloji halı hissətdikdə həkimə müraciət edərək vaxtında qarşısını ala bilərsiniz. Oynaqda yaranan ağrılar çoxlarını narahat edən problemdir. Həmin ağrıların səbəbləri kimi müalicə üsulları da fərqlidir. Əgər oynaqlarda ağrılar 72 saatdan çox davam edirsə, həkimə müraciət olunmalıdır. Yassı pəncəli həm böyüklərdə, həm də uşaqlarda görülə bilər. Ayaq qövsü insanın yeriməsinə və addım atmasına təsir göstərir. Yastı pəncərək insana gün ərzində fiziki fəaliyyət zamanı narahatçılıq və ağrı verə bilər. Elə patologiyalar var ki, ilk baxışdan diqqət çəkmir və ciddi problem hesab edilmir. Əslində, bu cür hallar insanlarda ciddi narahatlıq yaradır. Bəzən fiziki aktivliyi belə məhdudlaşdırır. Belə patologiyalardan biri yastı pəncərlikdir. Hansı ki, müalicəsinə erkən yaşlarda başlansa, pəncə gövrəsini böyütmək mümkün olar. Uşaqlarda yastı pəncərlik aşkar edilərsə, həkim tərəfindən uşağa xüsusi ortopedik ayaqqabı geyinməsi məsləhət görülür. Yastı pəncəli uşaqların müalicəsində fizioterapiya, xüsusi müalicəvi idman, manual terapiya və masajdan da istifadə olunur. Təəssüf ki, bir qədər böyük yaş dövrlərində bu xəstəlik müalicəyə tabe olmur. Yetkin yaşda bu müalicəni etmək tam mümkün olmasa da, bəzi tədbirlərin köməyi ilə yassı pəncəliyin fəsadları, ayaqlarda ağrı, yorğunluq, oynaqlar problemləri və s. aradan qaldırmaq və ya azaltmaq mümkün olur. Müalicə zamanı reabilitolog pasientlə fərdi işləməlidir. Hər bir məşğələ təkbətək keçirilməli, mütəxəssis pasientə düzgün hərəkət etməyə kömək etməklə pəncəyə düşən yükə nəzarət etməlidir. Uşaqlarda müalicə olunmamış yastı pəncəli gələcək həyatlarında bədən nahiyələrində oynaqlarda bəzi fəsadlar törədə bilir. İlk növbədə hər gün açıq havada bir saat gəzmək və çoxlu maye qəbul etmək lazımdır. Yanlış duruş, hərəkətsizlik, fasiləsiz işləmək də əzələ ağrısına səbəb ola bilər.
Bəli, biz araş sujetimizi izlədik və həkimimizin də vurguladığı bir çox məqamlar var ki, yastı pəncərlik dedikdə, təbii ki, ilk vaxtlarda biz bunu övladımızla aşkar ediriksə və yaxud özümüz özümüzdə bunu müşahidə etmişiksə, mütləq bununla bağlı həkimlərin müraciəti və həkimlərin ümumiyyətcə qəbulunda olmamız çox önəmlidir. Müraciət edərək bu problemin müəyyən qədər aradan qaldırılması nail ola bilərik və xəbərlərimiz var. Təbii ki, hər zaman olduğu kimi ən maraqlı xəbərləri seçib, araşdırıb sizə təqdim edirik. Elə həkimdən danışmışkən mənim xəbərim də biraz belə sağlamlıqla bağlıdır. Aha. Deməli, dünyada çox qeyri-adi bir hadisə baş veribdir. 4 böyrəkli uşaq dünyaya gəlib. Mənim qızım nadir və unikaldır. Bu sözləri həmin uşağın valideyni deyib, dilə gətiribdir. O, 4 böyrəklə doğulduğu üçün qızını unikal hesab edir. Qadının dediyinə görə hamilə olarkən ana övladının böyrəyində problem olduğunu öyrənir və artıq uşaq dünyaya gəldikdən sonra həkimlər onun 4 böyrəyi olduğunu təyin edirlər. Daha sonra isə əməliyyat vasitəsilə uşaqlardan böyrəyin ikisi götürülür. Hal-hazırda qızımızın 1 yaş 1 aylıqdır, 1 yaşı var və həyatına sağlam şəkildə Braziliyada davam edir. Qeyd edim ki, körpəmiz Braziliyalıdır və həqiqətən unikal və qeyri-adi bir uşaqdır. Eyni zamanda bu cür halların baş verməsi biraz normal sayılmadığı üçün həqiqətən də maraqlı bir xəbərdir. Yəni, mənim çox maraqlı cəlb etdi. Dünyaya gəlməsi. Və maraqlısı burasındadır ki, niyə məhz belə deyim də ana bətnində olanda bunu təyin etmək mümkün olmuyor? Sadəcə problem olduğunu həkimlər vurğulayıblar. Eyni zamanda bu 4 böyrəyin 4-ü də inkişaf edirdimi? İnkişaf mərhələsində olubmu bu vaxtlarda? Onu yazmayıblar, məlumatı daxil etməyiblər. Ancaq mənim üçün maraqlıdır. Həqiqətən sağlam böyrəklərimi olubdu və necə olub ki, bu 4 böyrəyin 4-ü də bu uşağın yaşamasına yol veribdi? Heç bir mani yaratmayıb uşağın həyatı üçün həqiqətən maraqlıdır. Maraqlıdır, amma görürsən belə maraqlı hadisələr bizim ölkəmizdə o qədər də baş vermir, yəni ki, xarici ölkələrdə və qəribə hadisələr, maraqlı hadisələr bizim tərəfimizdən siz izləyicilərə çatdırılır, bölüşürük ki, siz də məlumatlı olasınız və mənim xəbərim tamam fərqlidir və bugün Naxçıvan Muxtar Respublikası ilə bağlı bir xəbərlə gəlmişəm, hansı ki, məhz Naxçıvan Muxtar Respublikasının 100 illiyi ilə bağlı tədbirlərin keçirilməsi naminə müəyyən artıq adımlar atılıbdır və burada bir tədbir keçiriləcək ki, 350 nəfər təşkil etdiyi bir tədbirdə çox maraqlı proqramlar olacaq və məhz bizim dilbər güşələrimizdən olan Naxçıvan mənim çox sevdiyim bir yerdir. Hansı ki, orada belə bir tədbirin keçirilməsi və Naxçıvanın 100 illiyinə həsr edilməsi mənə elə gəlir tək bizi yox, həm də Naxçıvanlar da çox sevinirdi. Eyni zamanda bilirik ki, Naxçıvan artıq uzun illərdir ki, qonşu dövlət və düşmənimiz olan Ermənistan mühasirəyə aldığı bir bölgəmizdir. Amma yenə də Naxçıvanlılar öz, belə deyim, məğrurluğu ilə, cəsarəti ilə, qorxmazlığı ilə oradan elə o düşmənlərə də mesaj verirlərsə, biz buradayıqsa, biz buradan heç kəs, heç bir yerə çıxarda bilməz və orada elə dimdik dayanırlar, elə belə deyim də məharətli şəkildə öz torpaqlarını qoruyurlar ki, mənə gəl ki, Naxçıvanlılar nəinki belə tədbirlər, hətta bundan yaxşı tədbirlərə də layiqdirlər və ilk addımlar atılıb artıq və 100 illiklə bağlı müəyyən artıq əmrlər verilib, tez bir zamanda nəticələrini görəcək. Nəinki Naxçıvanda, Azərbaycanın bütün bölgələrində yenidən qurma işləri gedir, abadlıq işləri gedir. Azərbaycan günü gündən gözəlləşir və öz yurdumuzu, doğma vətənimizi bu cür görmək, dilbər göçələrində bu cür abadlıq işlərini, yenidən qurma işlərini və bu cür tədbirlərin təşkilini görmək həqiqətən də bizi çox sevindirir. Nə yaxşı ki, azərbaycanlıyıq, nə xoş ki, Azərbaycan vətəndaşıyıq və bu cür gözəl cənnət bir göçələri görmək bizə də qismət olur. Təbii ki, hər zaman biz də çalışmalıyıq ki, bir vətəndaş kimi öz borcumuzu layiqincə yerinə yetirək, vətənimiz üçün əlimizdən gələn nəyi bacarırıqsa yaxşı şəkildə həyata keçirək. Bəli, və indi bizim çox qısa bir fasiləmiz var. İzləyicilərimiz də bugün yastı pəncərlikdən, podaqra xəstəliyinin, həmçinin varikozdan danışacaq. Odur ki, keçid alaq fasiliyə, fasilədən sonra isə artıq studiyamızda qonaqlarımız olacaq. Odur ki, siz heç bir yerə ayrılmayın. Bəli, qonaqlarımızı artıq təqdim etməyin zamanıdır və hər gün olduğu kimi bugün də müzakirəmiz xüsusilə sizi məlumatlandırmaq naminədə əziz izləyicilər və vurğuladığımız kimi bugün yastı pəncərlikdən, podaqra xəstəliyinin həmçinin varikozdan danışacaq. Odur ki, sualı və fikri olanlar 052-243-9636 nömrəsini ünvanlasınlar. Çiçək, buyur ilk qonağımızı sən təqdim et.
Elə isə günümüzün ilk qonağı həkim travmatoloq ortoped Məzahir Məmmədov. Sabahınız xeyir olsun Məzahir müəllim, xoş gəlmisiniz. Buyurun əyləşin. Günün ikinci qonağı həkim, fizioterapeut, alqoloq İlhamə Nəbiyeva. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz həkim, buyurun əyləşin. Və növbəti qonağımız ürək damar cərrahı Yunis Həsənov. Sabahınız xeyir, xoş gəlmişsiniz. Buyurun əyləşin. Bir daha xoş gəlmişsiniz. Təşəkkürümüzü bilirik ki, dəvətimizi qəbul edib gəlmişsiniz. Aydın məsələdir ki, verilişin başlanğıcında da biz artıq bugün müzakirə edəcəyimiz şaxəli olan mövzuları xatırlatmışdıq izləyicilərimizə. Mən istərdim ki, birinci yastı pəncərlikdən başlayaq. Çünki çox zaman problemlərin yaranmasında əsasən də yastı pəncərliyin çox böyük bir əsas təsiri olur. Məzar həkimi sizinlə başlayaq. Buyurun, yastı pəncərlik nədir və nə kimi fəsadlar yaradır? Çox sağ olun, əvvəla dəvətinizə görə. Mən bugün yastı pəncərlikdən danışmamışdan əvvəl Milli Azadlıq Hərəkatımızın zirvəsi olan 20 yanvar hadisəsi şəhidlərinin yad olunmasını və bugünkü günümüzə yetişməyimizdə onların böyük bir rol olduğunu qeyd eləmək istəyirəm. Yastı pəncərlik haqqında öncədən izahatlar verildi. Yastı pəncərlik dayı hərəkət sisteminin çox rast gələn qüsurlarından biridir. Bütün xəstəliklər kimi yastı pəncərliyin də əsasında birinci irsi faktor durur. Anadan gəlmə və qazanılma yastı pəncərliklər ayrı olunur. Anadan gəlmə yastı pəncərlik bu irsi faktor əsas rol oynayır. Qazanılma müxtəlif xəstəliklərin nəticəsində travmaların, keçirilən iltihabi xəstəliklərin, sonra osteoporoza bağlı olan səbəblər, revmatik mənşəli bir çox səbəblər olur ki, bunun nəticəsində yastı pəncərlik deyilən ciddi bir qüsur yaranır. Anadan gəlmə yastı pəncərliklərin də erkən doğuşdan belə aşkar olunan rigid formaları var. O, rus dilində vrajon vertikal itaran deyilir. Yəni, bizim dilə çevirəndə anadan gəlmə aşıq çiminin şagülü duruşu. O, doğuşdan bəlli olur və onun müalicəsi də çox çətin olur və bu müalicənin erkən yaşda başlanılması üçün daha doğrusu cərrahi müdaxiləyə ehtiyac olur. 6 aylığından 1 yaşından sonra o xəstələr, o uşaqlar əməliyyat olunur. Ümumiyyətlə, uşaqlarda yastı pəncərlik 3 yaşa qədər konkret diaqnoz qoymaq çətindir. Çünki ayaq tağının formalaşması üçün uşaq yeriməyə başlamalıdır. Yerişin müəyyən bir mərhələsində, yəni adətən 3 yaşa qədər çox çətin olur. Konkret demək ki, bu uşaqda yastı pəncərliyi var ya yoxdur. Yastı pəncərlik, bayaq izahat da verildi, ayaq tağının qüsurudur. Ayaq tağının formalaşmasının qüsurudur. Və ümumiyyətcə, həkim, siz vurguladınız, məsələn, 3 yaşından sonra artıq bilmək olur ki, yastı pəncərliyi var mı ya yox mu? Yəni, o yerişdən sonra təbii ki, bunu bilmək mümkündür. Ümumiyyətcə, yastı pəncərliyi müşahidə olunarsa, yəni valideynlər görərsə, ilk olaraq özləri evdə nəyə diqqət etməlidirlər övladları üçün ki, bu yastı pəncərliyi, belə deyək də, tez bir vaxtda aradan qaldırılmasa nail ola bilsinlər və təbii ki, burada həkimə müraciət çox önəmlidir. Buyurun, həkim, sizə eşidək, sizin fikirləriniz maraqlıdır bizim üçün. Uşağın yerişinə diqqət eləməlidirlər. Tez yorulurlar uşaqlar. Uşaqlar, nəinki uşaqlar, böyüklər də. Yəni, bir eniş yoxuş çıxanda, bir pilləkən çıxanda artıq uşaqlar onu hiss eləyir. Ayaqlarda ağrı, dizdə, buç çamaq tərəfdə, beldə, yorğunluq, hətta kürəkdə skaliozun belə yaranmasına səbəb olur yastı pəncərlik. Ona görə valideynlər ən çox uşaqların ana tez yoruldum, ayağımda ağrı oldu, baldırımda ağrı oldu, çanaq nahiyyəmdə ağrı oldu deyəndə
ilk kosmetik nəzərdə bu görünür. Görünüşdə yəni uşağı qoydular və diqqət elədilər və görmək olur onu. Gözlə görmək olur ilk. Və sonra uşaq həkimə, travmatoloqa müraciət olunmalıdır. Bəzən vətər bağları zəif olur, ondan yaranır. Bəli. Vətərin bağları zəif olur. Bəzən düzgün ayaqqabı seçilmir, düzgün ayaqqabı geyinilmir. Ondan irəli gəlir yastı pəncəlik. Yəni qaz doktor qeyd elədi, qazanılan yastı pəncəliyi var. Yəni tam anadan o pəncə hissəsi düzgün olmayan. Düzgün olmur. Aha. Bəli, ən çox bu makasin deyilən tipli ayaqqabılar var. Düz ayaqqabılar yerdən. Onlar çox geyinilir. Uşaqlar, böyüklər ona görə onlarda daha çox olur. Yəni onu ilk növbədə kosmetik bir görünüşdə tez görmək olur. Görmək olur və müşahidə eləmək olur. Amma onun fəsadları çoxdur. Fəsadları ağır olur. Skalioz, kifoz belə yarada bilir də doktorumuz. O yastı pəncəlik, yəni ayaqlarda şiddətli ağrılar olur. Yorğunluqlar olur. Hətta bu çamaqdan belə uşaq özünü çəkə bilmir. Uşaq nədir? Böyük nədir? Böyüklərdə də yəni qazanılır bu xəstəlik. Bu müəyyən bir vaxtdan sonra keçir. Yəni düzgün yerə deyirəm, ayaqqabı geyinmədikdə, düzgün hərəkət etmədikdə, yəni bu yaranır. Hansı yaş dövründən sonra artıq bu riskin azaldığını biz hiss edirik ki, bizdə yastı pəncəlik yaranması ehtimalı yoxdur. Hansı yaş dövrlərinə təsadüf edir? Yəni qazanılmış yastı pəncəliyi hər yaşda qazanıla bilər. Hər yaş dövründə izləmək olar. Travmalardan sonra yaranır. Bəzən travmalardan sonra qırıq çıxıq düzgün yəni müalicə etmədikdə, yəni hər yaşda yarana bilər. Və təbii ki, izləyicilər bəlkə də fikirləşirlər ki, görəsən yastı pəncəliyin cərrahi müdaxilə ilə aradan qaldırılması mümkündürmü? Təbii ki, burada həkimimizə də söz düşür ki, məhz Yunis həkim bizim sualımızı cavablandırsın. Eşitmək istəyərdik, ümumiyyətcə, yastı pəncəliyi ilə bağlı sizin ümumi fikirlərinizi və bu haqda verəcəyiniz məlumatlar. Sizə yastı pəncəliyə müraciət edənlər var mı ümumiyyətcə həkim? Müraciət edikdə nədən şikayət edirlər? Sayası olmasa da yenə öz fikirlərinizi özünüzə məxsus şəkildə ifadə edə bilərsiniz. Əvvəla hamınızı xoş gördük. Təşəkkür edirik bizi bura dəvət edib KPSV-nin tamaşaçılarıyla belə deyim bizi görüşdürməyinizə Mehriban xanım, Çiçək xanım. Bəli, bizim praktikada çox görülür. Biz ürək damar cərrahı olaraq ortaq bir travmatoloq ortopedlərdən ortaq bir xəstəlikləri müalicə edirik və zaman-zaman yastı pəncəlik də gətirib çıxartdığı bir amillərdən biri də varikoz xəstəlikləridir. Bəli. Müalicə olaraq cərrahımız məzar doktor daha ətraflı məlumat verə bilər bizimə bu haqda. Amma gördüyümüz məqamlar odur ki, vaxtında üstünə düşülməzsə, digər problemlər də ortaya çıxa bilər. Məsələn, damar problemləri varikoz xəstəliklərindən bu dəqiqə üçün söhbət gedir. Yəni, varikoz xəstəliyi öz-özlüyündə bəşəriyyətimizin böyük bir kütləsini, böyük bir sosiumunu əhatə edir. Aşağı-yuxarı həyat tərzimiz daha az aktiv olduğuna görə, ofis həyatımız olduğuna görə, şəhər həyatımız olduğuna görə dediyimiz əzələ nasosu var, pompası var. Bu bizim kimi insanlarda zamanla zəifləyir, əsasən qadınlarımızda və bu da varikozun yaranma səbəblərindən biridir. Bəli, bəli, əvvəla bunun hamısının başda duran faktoru irsi faktordur. Daha sonra fenotipik faktorlardır, yəni həyat tərzimiz, yaşam tərzimiz, qadınlarımızın diktaban ayaqqablardan istifadə eləməyimiz, hamısı buna gətirib çıxardan faktorlarımızdır. Yəni demək olar mı ki, həkim bir çox məsələn də, yəni düz yastı pəncəli olan insanlarda varikoz yarana bilər. Bir çoxunda deməzdim, amma müəyyən hissəsində yarama ehtimalı var yəni. Yəni bu irsi faktorlar və bu hamısı üst-üstə gələrsə, bəli, yaranacaq müəyyən müddətdən sonra. Məsələn, normalda 25-30-35 yaşında görəriksə, bu cür insanlarda daha erkən görmək kimi ehtimalımız var. Bəzən olur ki, ayaqda yanma, qaşınma, çırpınma kimi hallar baş verir. Bu hallar varikozdan xəbər verirmi, yoxsa normaldır bu cür halların olması? Çiçək xanım, sadaladığınız simptomlardır əslində. Bu varikozun başlanğıcı demək olar. Bu cür halları müşahidə elədiyi halda
bizim pasiyentlerimiz, tamaşaçılarımız mütləq və mütləq müraciət eləməlidirlər yaşadığı yerlerdeki ürək damar cərrahlarına. Çünki fəsadı, yaranmış klinikanın üstüne düşməzsən, daha büyük fəsadlara gətirib çıxardır. İlk öncə çox sadə bir şey kimi görünsə belə, daha sonra verdiği fəsadlar olduqca dərindir və insanın ilk növbədə həyat keyfiyyətini etkiləyir. Bizim insanlar genelde baxırlar ki, düşünürlər ki, yəni bizim insanlar deyəndə bu tək Azərbaycan toplumuna ait deyil, dünya toplumuna. Az bir diqqət yetirdiğimiz nahiyyə daha çox problemleri yaradır. Ürək deyəndə hamı qaç ürək həkiminə, bunu müalicə eləyək, ani ölümdür, hər şey ola bilər. Göz deyəndə gözümüz görmür. Amma ayaq, bu ayaqlar bizi ömür boyu üstündə daşır. Bir dəfə başımıza əyib demirik, sağ ol ayaq. Bunu niyə edirsən bizim üçün? Deyir ki, yerin bir cazibə qüvvəsi var. Bu cazibə qüvvəsi əsasında bizi yer özünə çəkir. Həm məcazi mənada, həm fiziki mənada. Zamanla bu problemlerin yaranması səbəbi də zaten buna görədir. Bəyəz sədaladığımız səbəblər. Bu Çiçək xanımın söylədiyi klinika bu ilkin klinikadır. Daha sonra o daha da dərinləşir, qız olmalar olur, ayaqda şişmələr olur. Müəyyən müddətdən sonra yaralar açıla bilər, xoralar açıla bilər. Bunu çox-çox tez görürük öz praktikamızda. Səbəbi də odur ki, vaxtında müraciət etmirlər xəstələrimiz. Müalicəsi əslində çox sadədir. Bir müddət sonra müalicəsinə də gələrik, izah edərik. Təbii ki. Belə müalicədən danışmışkən istərdik ki, məzar həkim ətraflı şəkildə bizə məlumat versin, yazılı pəncəliyi müalicəsindən danışaq. Ümumiyyətcə, müalicəsi cərrahi yolda və yaxud da ki, başqa bir yollarla nə cür aparılır? Ümumiyyətlə, yazılı pəncəliyin müalicəsi erkən yaşlarda konservativ, yəni fizioterapevtik prosedurlardır, sonra ayaqqabılardır, həyat tərzinə yəni, yön vermək ki, yastı pəncərliyi aradan qaldırılsın. Yastı pəncərliyin aradan qaldırılması üçün konservativ müalicə, yəni qeyri-cərrahi üsul ayaq tağının formalaşmasına təsir edən ayaq altının alt hissəsinin qıcıqlanması, yəni ona təsir olur və ayaq altındakı bağlar, əzərlər gərginləşir və ayağın formalaşmasına təsir edir. Ortopedik ayaqqabılardır. Xüsusi, məsələn, uşaqların ev şəraitində yəni, ayaqlarının altına xüsusi Rusiyada Kovrik İvanova deyirdilər. İndi girintili, çıxıntılı ayaq altında gəvəcəklər olur. Ev şəraitində onu yaratmaq və bu, küçədə daşlı, torpaqlı, daha doğrusu qumlu, çıngıllı yerlərdə gəzilməsi, ayağın altının qıcıqlanması hesabına əzərlər fəaliyyətə gəlir və ayaq tağının formalaşmasına kömək edir. O deyildi bizdən öncə də ortopedik ayaqqabılardır, masajlardır, müəyyən fizioterapevtik prosedurlardır. Ondan 7-8 yaşına qədər nəticə almaq olur, ciddi yanaşılsa bu məsələyə. O yaşdan sonra artıq yastı pəncərliyin aradan qaldırılması qeyri-mümkündür. 7-12 yaş arasında, yəni erkən yaşlarda belə deyək, müalicəsi son 10 ildə bizim istifadə elədiyimiz müalicə o İtaliyada Rosale klinikasında mən olanda orada artıq 30 ilə yaxın idi o üsuldan istifadə olunurdu. Xüsusi vida deyirik, yəni şuruplarda bizim adət etdiyimiz bu adla, şuruplarla çox kiçik kəsikdən aşıq sümüyünə yer edilir və ayağın gələcək inkişafında düzgün formalaşmasına kömək edilir. O üsul son 10 ildə deyirəm istifadə olunur. Yəni o yaşda başqa üsulun tədbiqi qeyri-mümkündür. Ondan yuxarı yaşlarda, 12 yaşdan yuxarı, bəzən olur ki, o üsul tədbiq olunur, nəticə də alınır. Amma daha yuxarı yaşlarda xəstə əziyyət çəkir. Bu əziyyətin aradan qaldırılması üçün, yəni bu vəziyyətin aradan qaldırılması üçün bir çox cərrahi üsullar tətbiq olunur. Təkcə o dediyim üsul yox, bağ aparatında əzələlərin transferi, bağların yer dəyişilməsi, əzələlərin qısaldılması, yəni çox sayılı müalicə üsulları var, çox sayılı əməliyyat üsulları var. Məsələn, bayaq qeyd elədim,
rigid forma, yani doğulandan açıq sümüğünün qeyri düzgün yerleşmesi, o 6 aylığından əməliyyat olunur. Ve o açıq sümüğü düzgün yerine oturdulur, belə loru dilinə desək. Aslında çok mürəkkəb bir əməliyyatdır. Bu yaşda tətbiqi, hələ 86-cı ildə Yegor Silverstrovich var idi Leningradda, indi Sankt-Peterburg adlanır. Orada mən onun əməliyyatlarının şahidi oldum. Sonradan bir neçə dəfə də öz praktikamızda tətbiq olundu. Çox belə deyək, travmatik əməliyyatda olsa nəticə almaq mümkündür. Qaldı ki, bayaq dedim, məsələn, o 7 yaşına qədər əgər perspektiv yoxdursa, bir nəticə alınmayacaqsa, bağ aparatında o əməliyyatlar var. Çoxsaylı əməliyyat üsulları var. 7-12 yaş, bayaq dediyim ki, o şuruplardan istifadə olunur. Və 12 yaş. Həkim, üzr istəyirik, sözünüzü balışa gəlindən kəsirik. Daha nələrdən və necə istifadə olunur istəyirdik ki, bundan ətraflı şəkildə, geniş şəkildə danışaq bu haqda. Ancaq fasiləmizdən sonra bizim indi fasiləmiz var. Mütləq şəkildə fasiləyə ayrılmalıyıq. Sizsə kanalı dəyişməyin. 05243-9636 nömrəsi veriliş bitənə dək aktiv olacaqdır. Öz fikirlərinizi və suallarınızı mütləq şəkildə bizə ünvanlayın. Kanal dəyişməyin, fasiləyə ayrılırıq. Yassı pəncəlik, oynaq əzələ ağrıları və varikoz damarların yaranması müalicəsindən danışırıq təbii ki. Siz də bizimlə həm söhbət olmaq istəyirsinizsə, veriliş bitənə də qeyd etdiyimiz kimi 05243-9636 nömrəsi aktivdir. Mesajlarınızı yazılı şəkildə mütləq bizə ünvanlayın, həkimlərimiz isə cavablandıracaqlar. Bizim söhbətimiz yarımçıq kalmışdı, həkim istərdik ki, elə qaldığımız yerdən davam edək, buyurun. Mən söylədim aşağı yaşlarda olan əməliyyatları. Yuxarı yaşlarda, yəni boyatma dayanından sonra, bədən belə deyə formalaşandan sonra o ağrıdan əzab çəkən insanların əməliyyata məcburiyyəti yaranır. Yəni əməliyyatsız başqa cür mümkündür. Ortopedik tutaq ki, ayaqqabı, işliklərin ayaqqabı geyindi. Bəs daim ayaqqabı da gecəsi deyil. O qədər ağrı, əziyyət verir ki, insanlar məcbur olur əməliyyata. Əməliyyat artrodezlər var, şoynaqlı artrodez ən çox tətbiq olunur. Yəni aşıq, taban sümüyü, qayğı bənzər, bir də kuva bənzər sümüklər. Bu sümüklərin 4 sümüğün arasında olan 3 oynağı formalaşdırmaqla, onları bir-birinə birləşdirməklə ayaq tağı formalaşdırılır. Yəni yaxşı olar ki, o yaşlar çatmasın bu problemin həlli. Amma o yaşlarda da müalicələr, daha doğrusu əməliyyatlar tətbiq olunur. Xüsusilə məsələn, qadınlarda menopauzadan sonra o osteoporoz gətirir, elə hala çatdırır ki, artıq dözülməz vəziyyət yaranır. Yerimə çətinliyi, ayağın forması dəyişir. Yəni, bu hallarda da cərrahi müdaxilədən başqa ayrı müalicə üsulu yoxdur. Bayaq qeyd olundu, ümumiyyətlə, yassı pəncərliyin insanın həyatına, hətta daxili orqanların fəaliyyətinə çox ciddi təsir olur. Xanım qeyd elədi, fəqərə sütununun müxtəlif yönlü deformasiyaları, əyilikləri yaranır və bunun nəticəsində daxili orqanların yer dəyişmələri, sıxılmaları, məsələn, tənəffüs sisteminin, ürək-damar fəaliyyətinin, hətta həzm sisteminin hamısına çox ciddi təsiri olur. Yəni, bu həddə çatdırmaq lazım deyil. Bəzən görürlər, bizdə deyirlər ki, nənəsində də var idi, babasında da var idi, bunda da var olsun da nə olsun. Amma o insanın çəkdiyi əziyyəti əgər öz cismində, öz canında hiss eləsə, o adam o sözü, o fikri söyləməz. Mütləq gərək diqqətli olsunlar valideynlər. Təbii ki, uşağın nənəsində, babasında belə bir şey var idi deyib buraxmaq və ondan sonra o uşaq çəkdiyi əzabın, əziyyətin günahı valideyində olur. Yenə deyirəm, o son 10 ildə bayaq dediyim az invaziv metoddur. O şurupların istifadəsindən çoxsaylı xəstələrimiz nicat tapıb. Yəni, o üsul ən, belə deyək, az travmatik üsuldur. 1 santimetri kəsikdən hər ayağında eyni zamanda 10-15 dəqiqəli əməliyyatdır. Ondan sonra xüsusi rejimlər təyin olunur və o insanın problemindən qurtarır.
Çox yaxşı bir məsələyə toxundunuz və valideynlər ola bilsin ki, bəlkə də heç ümumiyyətcə bu yaz təpəncəylikdən o qədər də anlayışları yoxdur və zamanında bunun fərqinə vara bilməyiblər. Artıq vaxt ötüb, vədə yetişib və bir müddətdən sonra həmin o şəxslərdə ağrılar yaranır. Bu zaman həmin o şəxslər nəyə diqqət etməlidirlər həyat rejimlərində? Nə məsəl üçün onlar üçün çox çətin bir prosesdir? Məsələn, nəyi etmək qadağan olmalıdır onlara görə ki, bu problemlər, yəni ağrılar və yaxud da digər sadaladığımız fəsadlar yaranmasın? Nəyə diqqət? Müalicə almalıdırlar təbii ki. Belə də ki, gərək o insanlar onda yeriməyə, hərəkət az edələr, az yeriyələr, eniş, yoxuş çıxmayalar ki, ağrısı olmasın. Onda da doktor vurğuladığı kimi daxili orqanlara təsir edir. Əlbəttə, müalicə lazımdır. Yəni, yox, irsidir, mənim nənəm də belə idi, doktor vurğuladı, babam da belə idi. Biz belə əlbəttə bu olmamalıdır. Müalicə mütləq. Müəyyən ayaqqablar, müəyyən ayaq içi, ayaqqab içi belə içliklər var. İçliklər var. Onlardan istifadə ən azından, ən azından heç olmasa uşaqlara onu eləməlidirlər, böyüklər də həmçinin. Amma müalicə, yəni nəyə diqqət? Diqqət yalnız yeriməmək. Yeriməyə bilərlər ki, ağrı olmasın. Yəni, mütləq şəkildə 500 metr gedəndən sonra yəni, uşaq, böyük yəni, yeriyə bilmirlər. Şiddətli ağrıları olur, kürəkdə ağrıları olur. Hansı mərhələdə olur bu cür şiddətli ağrılar? Kürəkdə, bu çanaqda, əzələlərdə vətərlər zəifləyir, gedə-gedə zəifləyir. Deformasiya hətta artrozlar yaradır. Artrozun yaranma səbəbi də gəlir, ondan irəli gəlir. Çünki daima axsıyır, daimi xəstə çabalayır. Özünü yəni, normal yeriyə bilmir ki, normal addımlarını ata bilmir İlham ki. Xan, ancaq birinci mərhələdə, xəstəliyin birinci mərhələsində pəncə bir o qədər də normal pəncədən bir az fərqlənir. O qədər Amma fərqi, yorğunluq hissidir. O ağrılar həmin o birinci mərhələdə yox, də olurmu? Əvvəlcə yorğunluq. Yəni 500 metrə getdi, yorulur. Yorulur, xəstə yorulur, sanki ayağında güc olmur, qüvvə olmur ki, getsin. Sonra biraz daha artıq yeriyərsə ağrılar başlayır. Birinci başlayır baldır nahiyədən, sonra yavaş-yavaş qalxır bu çanaq, yuxarı, kürək. Yəni daha çox yeriyərsə tənəffüs daralır, nəfəs alma çətinləşir. Yəni çox olur. Bəzən gəlir xəstə, deyir ki, mən fizioterapiya müalicəsi almaq istəyirəm. Belim ağrıyır, nə bilim, kürəyim ağrıyır, belim ağrıyır. Amma mən deyirəm ki, bir soyununda baxaq, ayağınızı deyir, belim ağrıyır, ayağıma nə adiyyəti var, mən ayağıma nə üçün baxırsınız? Deyirəm ki, bir dənə yastı pəncəlik olarsa, yəni bu da bu ağrını yaradır. Hə, baxıram, deyirəm, yastı pəncəsi, deyir, şey yox, bu məndə çoxdan var. Uşaqlıqdan var da bu istim. Mən bizdə anam da belədir, bacım da belədir. Yəni, axı bu yaşlı pəncəlik. Mən deyirəm ki, yəni siz bu pulu xərcləyəcəksiniz. Mən da bu istim sizə fizioterapiya belə elədim, yana elədim məyən. Amma kömək olmayacaqdır. Düzgün müalicə. Ayaqqabı içlik geyinin, düzgün ayaqqabı geyinin. Gəlir düz ayaqqabı da deyir ki, yəni mənim belim ağrıyır, kürəyim ağrıyır. Mənə nəsə edin. Onda elə də elə varikozla da həmçinin. Gəlir xəstə, deyir ki, barmaqlarımda ağrı var, ayağımda ağrı var. Deyirəm ki, damarı dopler eləmək lazımdır. Yönəldirəm elə doktorumuza. Deyir ki, yox axı, mənim varikozum olmayıb heç vaxtda, ağrım olmayıbdır. İndi ancaq nəyə görə məni siz filibologa göndərirsiniz. Deyirəm ki, axı, gedir, dopler olunur. Və təsdiq olur, bəli, qapaq yetməzliyi, ayaqda damar. Yəni, onu erkən vaxtda müşahidə eləməyəndə gəlir, barmaqlarda qaralma müşahidə olunur, gavalı qurusu kimi hətta gəlib belə quruyur. Hə, onda bəzisi gedir, əhəmiyyət verir, amma bəzisi vermir, bir də birazdan qabaqlaşanda deyir ki, hə, doktor, siz düz dediniz, yəni mən... Bir müddətdən sonra belə oldu. Bəzən barmağım belə kəsilmiş barmaqla belə. Həkim, burada belə bir sual yaranır. Məsələn, məzari həkim vurguladı ki, cərrahi üsulla mütləq, yəni artıq bir müddətdən sonra cərrahi müdaxilə edilməlidir. Bəs fizioterapiya ilə müalicəni necə aparırsınız? Fizioterapiya ilə müəyyən stimulyatorlarla əzələni kömək eləyirik, əzələ
biraz möhkəmlənsin. Yəni skalyoz olanda masaj təyin edirik. Yəni müalicələr amma əslində artıq travmatoloqa mən bəzən sümük o qədər bərkimiş bir formada olur ki, yəni o mümkün olmur. Əgər xəstə əməliyyatı istəmirsə, özü deyir ki, ömrümün axarına kimi belə də yaşayacağım, yox mən qorxuram. Yəni müəyyən ildə 2-3 dəfə belə fizioterapiya ilə gəlir, biraz ağrılarına kömək olur və az yeriyir, az hərəkət eləyir. Yəni xəstələr çox hərəkət eləyə bilmirlər, çox yeriyə bilmirlər. Ağrıları məsələn, onlar qaça bilmirlər. Bir çox yas pəncəli insanlarda rast gələn problemlərdən biri kimidir. Bir müddət əgər biraz qaçarlarsa, onlarda problem yaranır həmin ayaqlarında. Yıxılır, hətta dolaşırlar. Elə yas pəncəli insanlar var ki, onların ayağının altı tamamilə ümumiyyətlə heç bir, yəni bir yoxuş yoxdur. Yəni tam düzdür və onların bilirik ki, problemləri nə qədər çox olur və onlar onda yıxılarsa, yüksəklikdən atlanarsa, həmişə ayaqqabı düzgün, ortopedik ayaqqabılar geyinilməlidir mütləq olmalıdır. Məsələn, onlar çox yenə deyirəm, çox yeriyib, ümumiyyətlə qaça bilmirlər. Biraz hızlı qaçan kimi dolaşır ayaqları, tez-tez yıxılır o xəstələr. Yəni topuqda travmalar yaranır, sonra yenə deyirəm, gətirib artıq artroza çıxardır. Ona görə yastı pəncəli belə çox adam ona yüngül yanaşır, amma əslində çox bir ağır xəstəlikdir. Yassı pəncəlikdən danışdıq, eyni zamanda varikoz da müzakirə edirik, varikoz damarlarının yaranmasından danışırıq. Ümumiyyətlə, yassı pəncəliyin mərhələlərini bildiyi həkim, hansı mərhələdə artıq biz narahat olmalıyıq və ilkin mərhələdə hansı simptomlarla bu özünü göstərir? Varikoz damarlar necə? İlkin mərhələdə hansı simptomlarla özünü göstərir və risk faktoru daşıyır mı birinci mərhələdəykən? Nə vaxt biz narahat olmalıyıq ümumiyyətlə? Ümumiyyətlə, belə deyim, bu verişin mahiyyəti ondan ibarətdir ki, xalqımızı tibbi baxımdan marifləndirək. Yəni, çətin terminologiyadan istifadə etməmək şərti ilə, əhalimizi bilmədiyi şeyləri bir dözlərinə vurmamaq şərti ilə, çünki hər hənin bir ixtisası var. Əslində, məndən öncə deyilən fikirlər, doktorlarımız çox yüksək ixtisaslı həkimlərdir. Qərb zonasının ən yaxşı həkimlərindəndir, demək olar. Sərməzər doktor, Sərəc Elhami doktor. Məqsədim odur ki, uyğun dildə, yəni xəstələrimizdən dostlaşaq, xalqımızdan dostlaşaq ki, o arada olan məsafəni, o arada olan dağı, pərdəni qaldıraq ki, insanlar bu dəqiqə əslində tibbin məqsədi o da ondan ibarətdir ki, özünüzə yaxın bilin. Sağ olsun dövlətimiz bu dəqiqə yaratdığı bir icbari tibbi sığorta var. Tibb artıq əl çatılan olub müəyyən qrup əhali üçün. Buna görə demək istəyirəm ki, ilkin dönəmdə dediyiniz o məsələn, simptomların qarşısını bayaq da vurguladı ki, nə qədər ilkin onu alaraqsa, tək varikozdan getmir, bütün nazologiyalardan, bütün xəstəliklərdən bu gedir belə. Nə qədər ilkin olaraq qarşısını ala biliriksə, bir o qədər sonraki dönəm üçün ola biləcək çətin əməliyyatların qarşısını almaq olar. Amma onu da qeyd edim ki, bu dəqiqə varikoz xəstəlikləri toplumda böyük qism insanlarda yaranmağına baxmayaraq, müalicəsi çox sadədir. Və müalicəsi artıq ambulator müalicədir. Bəzən vaxt mən buna prosedur kimi də deyirəm. Çünki insanlar əməliyyat sözündən çox qorxur. Bu tək bizim əməliyyatları nəzərdə tutmur. Digər sahənin əməliyyatları da artıq sadələşir. İnsanlar daha erkən reabilitasiya olunur. Bəzən vaxt iş reabilitasiyaya ehtiyac olunur. Bunu deməkdə məqsədim odur ki, insanlarda o qorxu, fobiyanı aradan qaldıraq. Çünki məhz həmən fobiyadır ki, insanlar zamanında bizə müraciət eləmir. O yaranmış, belə deyim, stereotip, biraz da sovet stereotipi, həkimin qəddarlığı, zülümkarlığı. Yadınızdadırsa, heç birimiz stomatologa getmək istəmirdi. Təsirləndirici məqamlardan biri də budur ki, həkim, bizdə xoşlayırlar bəzi insanlar, təbii ki, bu hər kəsə şamil olunmur, özləri özlərinə diaqnoz qoyub, sadəcə özləri qoyduğu diaqnoza qarşı müalicə tələb edirlər həkimdən. Bu bir neçə faktordan irəyə gələn məsələdir əslində. Bunlardan biri, bəli, həkimin əl çatılmazlığıdır, həkimə gedə bilmədiyini və özünə səhlənkar münasibətdən irəli gəlir. Digər ən əsas da problem xəstədə olan qorxudur. Bizim otağa girən 80 xəstənin üzündə zaten o fobiya var. Birinci o fobiyanı yenmək lazımdır, həkim tərəfindən onu işğal etmək lazımdır ki, həkimə özünə dost sayısın xəstə. Bu çox önəmli faktordur. O ki, qaldı müalicəsindən, bəli, müalicəsi erkən dövrdə aparılmalıdır.
Hatta tibbe biz deyirik profilaksik tip. Niye profilaksik tip deyirik? Qarşısını almaq üçün. Mən məsələn deyənmərəm ki, xanımlara, gözəl xanımsız, oturmuşsuz, ayağınızda dik tabanlarınız var. Bu sizin gözəlliyinizə bir qatqısı var. Amma onu demək olmaz ki, məhrum edək ki, bunu geyinməyin. Geyinməlisiniz. Düz deyilmi? Sən ürək xəstəsi əməliyyat olunur. Bütün həyatını məhdudlaşdırmaq olmaz. Adam diriykən ölü ola bilməz də, belə deyim də. Onu mənəvi cəhətdən öldürənmərik, depressiyaya salanmarıq. Müəyyən şeylər var ki, şərtdir. Bunu etmək olmaz. Fərzdir və yaxud da sünnətdir. Dində də belə bir şey var. Yəni, mütləq olunmalıdır və ol. Amma çox təəssüf olsun ki, bəzən vaxt biz tərəfdən də, biz həkimlər tərəfindən bunu ifratlaşdırırıq. Bizim də buna səbəbimiz var, haqlı və haqsız. Bəzən vaxt cəmiyyətin bəzi xəstəliklərə qarşı cahil mövqeyi olur. Bəzən vaxt deyilən doktorumuz demişkən, babamızda vardı, nənəmizdə vardı, ölmədilər ki, biz də ölməyəcəyik. Yəni bunu ömrümüzün axırına qədər özümüzdən daşıyacağıq. Mən də onu görmüşəm, çünki varikoz xəstəliyi var. Məhz bizim coğrafiyaya aiddir, bu qərb coğrafiyasına. Ola bilər şərq coğrafiyasına, digər yerlərdə də var, amma mən burada işlədiyimə görə burada görürəm. Ayaqda hardasa bir fır boyda varikoz var. Yəni bu olduqca təhlükəli bir şeydir. İçinə yığılan tromboz aynı ölümə səbəbi ola bilər. Buna deyirlər trombemboliya, ağciyərin trombemboliyası. Eşitmiş olarsınız qonşularda falan beş məkan. Hamı deyir ki, yatdı durmadı və yaxud da aktiv adam idi. Heç şalvarın altına asıb baxmır ki, kirlərdə özəllikdən. Gəzdi falan elədi, maşınla yol gedir, durduğu yerdə boğuldu, öldü. Bu məhz bu səbəbdən yaranır. Yəni biz sözümü nəyə gətirirəm? Biz həkimlər olaraq, işin ciddiyyətini anlayaraq, daha çox insanlara, belə deyim, gülər üzdən özümüzə cəlb eləməliyik ki, xəstələr zamanında bizə müraciət eləsin. O ki, qaldı bunun müalicəsi, varikoz yaranmışsa, onun müalicəsi tək bir şeydir, radikal müalicə. Yəni, götürülməlidir varikoz. İstəyirsiniz bunun adına əməliyyat deyin, istəyirsiniz bunun adına digər sözlər seçin deyin. Bayaq da dedim ki, artıq bu əməliyyat formatından çıxıb. Prosedur deyək buna ki, insanlar qorxu hissini yensin. Hətta biz əməliyyətə götürdüyümüz zaman xəstələri hamısının əlində mobil telefonlar olur, özləri üçün videolara baxır, kinolara baxır ki, o qorxunu yensinlər. Ümumiyyətcə, elə maraqlıdır, əməliyyatdan danışmışkən hansı cərrahi üsullarla əməliyyat olunur? Təbii ki, dediniz ki, qorxusuzdur. Bəli. Hansı üsullarla əməliyyat edirsiniz ki, bu qədər qorxusuz və ayrı görmür? Son 12 ildə, yəni də Azərbaycana bəlkə də ilk gətirənlərdən biri bizik, buna lazer ablyasiyası deyirik. Lazer ablyasiyasının özəlliyi odur ki, bir neçə forması var. Əslində, mahiyyəti eynidir, hamıda aşağı yuxarı, bütün damar cərrahları eynidir. Bu, yeri keyitmədən olur. Yeri keyitmədən damarın mənfəzinə tel deyək, sim deyək, daxil olunur. Həmən aparat işləyək, oranı bağlayır, çıxır. Bundan da xəstə tam şəfasına qovuşur, evinə gedə bilir. Prosedur aşağı yuxarı 20-30 dəqiqə çəkir. Bundan sonraki dönəmdə də xəstənin nə reabilitasiyasına ehtiyac var, nə işində məhdudiyyətə ehtiyac var, nə fiziki gücündə ehtiyac var və xəstə həmən dəqiqə öz həyatını qoyduğu nöqtədən geriyə qayıdır ora. Yunus həkim, biz davam edəcəyik söhbətimizə. Təbii ki, fasiləmiz var. İndi keçid alırıq fasilə. Siz də fasilə ərzində bizimlə sual və fikirlərinizi bölüşə bilərsiniz. Bu sabah verilişi qaldığı yerdən davam edir və verilişin əvvəlində vurguladığımız kimi bugün yastı pəncəlikdən, podaqra xəstəliyindən, həmçinin varikozdan danışırıq, müalicəsi necə aparılmalıdır. Bu haqda sizi daha çox məlumatlandırmağa çalışırıq və hər zaman biz suallar ünvanlayırdıq şəhər sakinlərimizin bir qisminə. Lakin bugün rollar dəyişibdir və bugün problemlərlə bağlı onların bizə müraciətləri var, sualları var. Gəlin, işləyək, görək hansı problemlərini dilə gətiriblər, daha sonra isə həmin o məsələləri burada müzakirə edəcəyik. İnsanlar arasında problemə çevrilən, el arasında əyri pəncə, düz daban kimi adlandırılan yastı pəncəliyi, ayağın iç tərəfin yerə yapışmamalı olduğu hissəsinin yerə toxunması nəticəsində topuq oynaqların içə doğru əyilməsidir. Belə şəxsən mənim özümlə götürsə, mənim özümdə də var. Məsələn, belə demək olar ki, qolumda, məsələn, bura, qolumda, belə demək olarsa. Qıçalarım da ağrıyır, əzəllərim də, onurğa sümüyüm də, elə hamısında ağrılar var. Hamısı ürəyə vurur ağrılar. Qəlpə rəsəlmişəm Lələ Təpədə. Sağa almır. Mən nə deyim, bu göz qabağındadır. Mən nə deyə bilərim, mənim bacım. Mən anamın diz oynaq ağrıları ağrıyır. Məsələn, həkimlə sual soruşmaq istəyərəm ki, o nəyə görə ilə ağrıyır də. Müalicə zat eləyirik, keçib getmir də. Qıçalarımda ağrılar çoxdur, bu əyər xissəmdə.
hansı müalicə elətdirəm, krem allanma çəkirəm, alınmır. Bunu indi istəyirəm, səbəbini bilmək istəyirəm da onu görüm, neyiniyim. Yine ağrılar elə bizim özümüzdə də var. Tiz ağrılarında var, çağırsında var, belimin ağrısı var. Elə mən də səbəbini bilmək istəyirəm ki, bu ağrılar niyə getmir, niyə qutarmır? Mən dizim arqayıb onu müalicə eləmişəm. Otlarla müalicə eləmiş, bilə turpla müalicə eləmişəm. İndi arıqmır bu saat, hal-hazırda. Oynaq əsəl ağrıları var, ən çox beldə olur məndə. O da bəzi hallarda idmanla, sadla belə məşğul olanda keçib gedir. Amma maraqlı burasındadır ki, bir kişinin görməyən vaxtı, həmin vaxtı yenidən ağrılar başlayır. Nə ilə bağlıdır, onu bilmirəm amma. Səbəbini bilmək istəyərdim. Dizlərim ağrıyır, bitkilərlə müalicə edirəm, amma keçmir. Yəni, səbəbini bilsək, yaxşı olar. İçində oturaq vəziyyət olur. Bir də ağır işdə işləyəndə damar daimi dartılır. Nədən? O ustanın xuzadın arxasında duran insanlar var ha, daimi ayaqda durur. Bax, trump onlardan yarar. Bax, çox adam da, həkimlər də deyir ki, trumpda, hə, dizində, oynağında sənin duz var. Duz söhbəti deyil. Duz insanda yoxdur. Ancaq damarda damar genişlənməsi var, trump yığılma var. Yenə deyirəm, ancaq qidadan asılıdır. Normal qidalanmırıq, təmiz qidalanmırıq, normal deyəndə. Xolesterini çox olan yeməkləri çox yer, yağları, qızartmanı. Bax, bunlar olmaz damara, həqiqətən. Duzlu yeməkləri olmaz. Bəli, qaldığımız yerdən davam edirik. Vurğuladığımız kimi şəhər sakinləri öz problemlərini dilə gətirdilər və hansı, belə deyək də, çətinlikləri varsa onlara söylədilər ki, bizim həkimlər də, yəni qonaqlarımız da onların problemlərinə uyğun şəkildə fikirlərini söyləsinlər və əslində, təbii ki, bu bizi çox üzür ki, şəhər sakinlərimizin bir qismini sual ünvanlasaq da, amma demək olar ki, əksəriyyətinin əziyyət çəkdiyi problemlər bugün elə sorğumuzda da işıqlandı və demək olar ki, hər kəs eyni simptomları söylədi. Məsələn, ayaqda, beldə, kürək nahiyəsində ağrılar var, oynaqlarımı mazla müalicə edirəm və yaxud təbii otlarla. Kimisi dedi, keçdi, getdi, kimisi dedi ki, keçib getmir və bir nəfər yaşlı bir sakinimiz, bir dayı ayağındakı o mənzərəni göstərdi və özü də vurğuladı, hansı prosesdən sonra artıq belə bir problem yaranmağa başlayıb. Qəlpə yarası dedi, səhv etmirəmsə, müharibədə aldığı bir yarada artıq illərdir ki, bu yara onda sağalmır. Sizcə nədən qaynaqlanır həkim bu cür hallar? O göstərilən halda, deməli, kroniki osteomielit deyirlər. Qəlpə yaralanmasından sonra sümüklərdə çox ciddi bir problem olan osteomielit, yəni sümüyün iltihabı yaranır və bu infeksion ağırlaşmadır. Bu ağırlaşmalar sonunda gətirib trofik yaralara çıxardır. Təbii ki, orada damar məsələsi ikincilidir, nə mənada? Almış olduğu yaranın fəsadı nəticəsində damarlarda da problem yaranır. Düzgün vaxtında müalicə olarsa, düzgün yardım edilərsə, çox təəssüflər olsun ki, bizim həyatımızda bu son 30 ildə çox sayılı belə yaralanmalara şahid olduq. Birincili cərrahi işlənmə deyilən bir üsul var, bir yol var. İlkin yaralanmalarda o doğru düzgün tətbiq olunarsa, belə fəsadların, demək olar ki, böyük əksəriyyətin qarşısını almaq olar. Doğru düzgün müalicə gətirib o hala çıxartmazdı heç vaxt. Radikal yanaşma, yəni radikal cərrahi müdaxilələr belə bir problemlərin qarşısını alır. Bir də ki, elə hallar olur ki, artıq, belə deyim, onun müalicəsi mümkünsüz olur. Yəni, hətta gəlib amputasiya ətrafın götürülməsinə qədər gətirib çıxardır. Yaralanmalara düzgün yanaşma, çox təəssüflər olsun ki, bu gündə hələ mənim həmişə hətta sosial şəbəkələrdə əhaliyə və səhiyyə təşkilatlarının rəhbərlərinə də müraciətim olub. Biz əsgərlərimizə yetərincə doğru düzgün, daha doğrusu müalicə tətbiq eləmədik. Necə həkim bu vəziyyətdə həmin o orta yaşlı, səhv etmirəmsə bir bəy idi. Yaşlı idi. Həmin bəyin bu vəziyyətdə yarasının müalicəsi mümkündür mü? Ümumiyyətlə, tamamən sağalma ehtimalı var mı? Əvvəla xəstənin özünü görmək, onu müayinə etmək mümkündür mü, mümkün deyil mü? Elə hallar olur ki, daimi əzab çəkən insanların
bugünkü gün müasir protezler var. Onlardan istifade etmek böyle gece gündüz, hatta öyle kokusu olur, öyle bir hal yaranır ki insan hayatından bezir ve aile üzvleri de bu neter diyeyim, bu problemin əzabını çekirler. Öyle hal, öyle bir trafik pozğunluqda amputasiya olunması daha məsləhətli. Doktorun sözünü müdaxilə edəyimi istəyirəm doktor. Buyurun. Bayaq doktor dediği kimi, yani bu əslində ayaq nahiyyəsi multidisiplinar bir sahədir. Tək yani travmatoloqun və ya da damar cərrahının müdaxiləsindən asılı deyil. Bu kompleks konsiliumun əsasında formalaşan bir fikrin nəticəsində müalicə davam etməlidir. Bəli, ilkin olaraq ayaq gördük, trafiki yaralardan gördük. Burada qan dolaşımı birinci növbədə pozulub. Osteomielitdən də yanaşı, yəni paralel sinxron gedir o problemlər. Bəli, doktorumuz, məzar doktorumuz düzgün vurğuladı. Son zamanlar biz bu problemləri çox görürük. Ölkəmizin başı çəkdi bu bəlalardan dolayı gənc-gənc uşaqlarımız, gənc-gənc əsgərlərimiz mütəmadi olaraq müraciət edir. Bu halda bəli, tam sağalmasa da müəyyən nəticələri əldə eləmək olar. Amma xəstə artıq belə deyim, sosial olaraq dirənib. İstər əsəb baxımından, istər nevroloji baxımından, istər yəni bayaq dediyim sözlə dirikən ölüdür insan. Yəni bu həqiqətən çox şiddətli ağrılardır. Bəzən vaxt sıxış yoluna amputasiya da tapırlar. Yəni amma ilkin olaraq müayinə edib nə etməyimiz olaraq, kompleks olaraq burada məsələn Rahim doktor var, fizioterapevtimiz, travmatoloqumuz var, məzar doktorumuz və digər həkimləri bu işə qoşub nə edə biləcəyimizin onun əsasını qərarlaşdıra bilərik. Məsələn, trafiki yara var, ora bəlkə dəri plastikası lazımdır. Bunun üçün plastik cərrah lazımdır. Yəni bunlar nevroloji sıxıntıları varsa, nevroloqun bir müdaxiləsi lazımdır. Bunların hamısı üst üstə o halda nəsə etmək olar. Elə bil, hər həkimin bir, belə deyim, qoyduğu bir daş olacaq, axırda bir qurulmuş el olacaq. Məsləhətli bir şəkildə bir ortaq məsələcə gəlib, nəsə bir əməliyyat olsun, istər müalicə olsun, etmək olar. Sadəcə, təbii ki, baxmaq lazımdır, müayinə etmək mütləq şəkildə lazımdır. Bəzən xəstə özü də səhlənkarlıq eləyir. Sanki o ağrı ilə yaşayırlar, səhlənkarlıq eləyib. Bəli, elə axsaya-axsaya gəzirlər, bəzən deyirlər, həkimə inanmırıq. Nə bilim, görür ayaq, ağrı kəsicilərin, ağrı kəsicilərin, bəzən vaxt narkotik ağrı kəsilərin onun həqiqətən ağrısına dözmək olmur. Bəzən heç amputasiya belə olanda o kəsilir, yəni görmüşəm mən elə xəstələr gəlir, bir kəsildi bir təmiz hissiyə kimi. Amma bir müddətdən sonra bir də doktor bayaq vurğuladı, travmatik gəlir o artıq zədələnmə, sümükdə iltihabı proses yaranırsa, yəni o dayanmır. Yəni çox uzun müddət ağrı kəsicilərlə dözüb gözləmək olmaz. Elə bayaq reklam arası da danışdıq, biz doktoru İndi burada lap üzə tanış olduq, amma çox xəstələrimi yönəldirəm, elə məzahir doktoru da həmçinin. Demək, bir uşaq gəlib, gətirib valideyn bel ağrısından və qasıqda ağrı. Uşağın ayağında da şişkinlik var. Mən baxdım uşağa, deyir ki, siz bunu fizioterapiya edin, müalicə edin. Mənim belim də elə siz sağaltmışsınız. Deyirəm, yox, bu Doppler olmalıdır. Yox, Doppler nəyə görə mənim Dopplerə göndərirsiniz? Uşağı, bu uşaqdır. Nəsə israr elədim, pul keçirmədik. Orada biz həkimimizə xahiş elədim, sən onu doktor. Uşağı Doppler elədi, Dopplerdə total tromblar, dərin total tromblar üzvə gəldi. Hə, yox, burada elə şey ola bilməz. Nəysə, uşağı deyirəm, həmən götürdüm doktoru, Yunus doktoru ki, doktor, belə bir uşaq var. O uşağı mən sizə indi göndərim. Yəni, valideyn asılıbdır, deyir, yox, mən heç ara getmirəm. Yəni, edirsinizsə siz edin, etmirsinizsə yoldaşı deyir, yox, ağrı keçər. Yəni, boş şeydir, nədir ki bu, bel ağrısıdır. O deyir, gəl nevropatoloq aparaq. Mən də asılmışam ki, axı bu uşaq riskdədir də. Yəni, bu saniyədə, bu saniyə və saniyə söhbəti gedir ki, uşaq ölə bilər bu dəqiqə. Mən buraxmıram. Yox, mən neyniyim, mən haradan alım bulu. Nəysə, orada mən cibimdən də bir 150 maa çıxartdım, verdim ki, gedin. Mən sizə yalvarıram, xahiş eləyirəm, uşaqdaxı, gedin doktora, doktor gözləyin, doktorun da iş vaxtı bitmişdir, doktor getməyin, gözləyin, xahiş eləyirəm.
Neyse doktor gözlədi, sağ olsun, təşəkkür edirəm, elə vaxtı gəlib burada eləyim. Gözlədi, getdi və orada doktor özü yenidən baxdı və yaranma səbəbini təbii ki bilə bilmədik. Doktor, səhv eləmirəmsə, onkoloji bir səbəbdə yoxladı, polis qapardı, amma tapılmadı. Nəsə şükürlər olsun, uşaq sağaldı, yaxşıdır. Hələ bir zəng elədi ki, mənim 150 yox 165 manatım çıxdı müayinələrə, doktor. Hə, dedim, çıxdı, gəl, dedim. O, 15 manatı da verəcəm, gəl. O qalıq qismini də verəcəm, yetər ki, uşaq sağalsın. Həyata, sağlam həyata qalışdı. Yəni, doktorun qeyd etmək istədiyi şey odur ki... Qeyd etmək istədiyim nədir ki, valideynlər yəni, bu cürə məsuliyyətsiz olmasınlar. Nəinki valideynlər, böyüklər belə özünə məsuliyyətsiz olmasınlar. Və az yəni, öncə şəhər sakinlərinin bir qismindən də gördünüz ki, bəy deyir ki, mən özümü otlarla müalicə etmişəm. O da vəbşə baş bəlamızdır. O, amma özü otlarla, də buladı ki, keçib gedib, turpla, turpu da qeyd etdi. Turpla, kələmlə, falanla, yəni dəri səddi, doktor cərrahımız bilir, o qədər qalındır ki, o dəri səddindən doktorumuz nəyisə keçə bilərmi içərdə? Gəlin, biz dədə-babalarımızın bizə X qoyduğu bir çox şeyləri özümüzdən uzaqlaşdırmıyor. Türkiyə çarə deyilir. O Türkiyə çarə deyilən müalicələrin böyük əksəriyyətinin sübut olunmamış olsa da yəqin bir elm əsası var. Tarixən belə şeylər olubdur və olacaq həmişə. Dərmanların böyük əksəriyyəti bitkilərdən alınır. Sonra nə bilim, bir çox şeylər. Yəni, onları tamam itələmək, onları məsələn tənqid eləmək. Yox, tənqid təsəvvürlə onu da yəqin ki, düzgün. Sadəcə qırmızı xətt qoyaq ki, xəstələr özləri... Bəzi xəstəliklər var ki, həkim onu bitkilərlə müalicəsi mümkün deyil, üzr istəyirəm. Bəli, onu demək. Bəlli məsələ, demirəm ki, hər şey elə otla, alafla müalicə olunur. Amma onu da tamam ki, indi mənim sahəmdir, sınısıları hamı söhür. Amma vaxtı ilə olubdur və bu gündə var. Təbii ki. Normal bu işə yanaşan sınıqçılar da var. Bir dəfə bir verilişə mənə çağırmışlar ki, bunları qovmaq lazımdır, atmaq, tutmaq, dedim, babam, elə olmur axı. Yəni, həkim, diplom oluncaya qədər bu sınıqçılara insanlar möhtəc olur. Amma sınıqçılar da təbii həddini bilməlidir. O bitkilərlə müalicə bu dünyanın hər yerində var, təkcə bizdə deyil ki, cəmaatı, məsələn, bir qınamaq yox, doktor, əvvəl dərəcəsini heç olmasa ən azından yox, bilmək lazımdır. Bilmək birdən ki... baxırsan, bu ilan yemişi deyilən bir şey var. Bir də görürsən, qoyurlar ya artrozda mı, ya venada mı, məsələ damarlarda olur problem. Gəlir bir açıq yarayla müraciət eləyir. Artıq o həkimə yönəldirir. Orada damar səddini zədələmiş olur. Hansısa o artıq iltihabı proses çirkləmə verir. Yəni, onu da belə ehtiyatla, yəni, müəyyən kitablar oxuyaraq, yəni, düzgün etmək lazımdır. Məsələn, doktorumuzun, məsələn, buyurun, hər iki doktorumuz özünə görə haqlıdır, yəni, mən onu deyim də, yəni, məzar doktor deyir, radikal olmaq lazımdır, qırıb atmaq lazımdır, öyle, İlahi Məhəmməd doktor deyir ki, hə, bəzi vaxt qırmızı xəttimizi çəkək ki, hər şeyə... Hə, məsələn, urinoterapiya edirlər, məzar doktor. Mən məzar doktoram bir yerdə çalışam bu arada, hə, mənim üçün... Bura deyim də, Gəncə gəlməyimin səbəbindən biri də məzarət doktorudur ki, bu zonada bu cür həkim işləyir, onun altını qeyd edeyim. Sadəcə vaxtımız olmur, o əməliyyat olur, mən əməliyyat olur, görüşüb danışamır, bir söhbət eləyəmirik. Yaxşı oldu ki, siz dəvət elədiniz. Bəyək bu mövzuya qayıdıram, yaralanma mövzusuna. Məsələn, bəzən vaxt şahidə oluruq ki, bu mina qəlpə yaralarını, bu bizim azın düşmənlərinin o bastırdığı mina yaraları, hətta 93-cü ildə. Çünki məzar doktor bu sualını niyə mənə üçün maraqlıdır verirəm? Doktorumuz bütün bu savaşları görə-görə gəlib, yaşından irəli gələn faktordur. Biz ondan olduqsa gəncik. Bir şeyin şahid olduq doktor. Amputasiyadan sonra ayaqda sürəkli yaralar yaranır, açılır, irinli bir şeylər olur. Nə də olsa onun yəni astimilit də ola bilər, qəlpəm də var içində deyir. Bu cür hallara rastlaşmışdınız mı öncələr? Çünki mənim yanıma gəlirlər ki, bu damardan əlaqədərdir. Damardan əlaqədər deyil bu problem. O reamputasiya deyiləm, yəni təkrar amputasiya ehtiyac olur bəzən. İlkin, məsələn, ilkin yardım kimi, məsələn, orada tutaq ki, Kəlbəcərdə bir neçə vaxt bundan öncə bir zabitimizə yardım olunmuşdu. Radikal yanaşma kimi, onun şəkillərini gördüm. Onu kəsilməkdən başqa yolu olmuyor. Amma amputasiyanı
eləmişdilər. Tikişlər də yəni xəstənin həyatını qurtarmaq üçün ilkin yardım kimi olunmuşdu. Bəzən bu ilkin yardım da qeyri-düzgün göstərilir. O halda məsələn yuxarıda qəlpə qalır. Tutaq ki iltihab yaranır, irinləmə olur. Onda təkrar amputasiya ehtiyac olur. Və həkim istərdi ki, elə davamını gətirək, necə olur, hansı proseslər baş verir bu hallarda. Ancaq fasilədən sonra bizim indi fasiləmiz var, heç bir yerə ayrılmayın. Elə istərdi ki, qaldığımız yerdən davam edək. Məzahir həkim, sizinlə söhbətimiz yarımçıq qalmışdı. Buyurun, qaldığımız yerdən davam edək söhbətimizə. Səhv eləmirəmsə, biz yaralılara yardımdan söhbət elədik. O yaralılara yardım şəxsən mənim yaralı bir yerimdir. Mən istəmirəm çox şey açıqlayaq burada. Və itlə dost olanın deyil, çomağı əlində gərək. Necə ki, biz ermənilərin daha doğrusu qonşusuyuq. Hər an, hər dəqiqə hər şey ola bilər. Hazır olmalıyıq. Və az öncə İlhamə xanım buyurdu ki, valideynlərdə məsuliyyətsizliklər olur. Gec müraciət edirlər həkimə. Və bugün bizə Mənzura adlı bir xanım yazır. Nəvəsi üçün mesaj yazdıqdı bizə. Xanım vurğuluyor ki, mənim nəvəmin 4 yaşı var, adı Sultandır və onda düz pəncəlik var. Mən hara müraciət etməliyəm deyir. Mənzura Həsənova adını, soyadını və nəvəsinin də adını yazıbdı. Mənzura xanım, sizin sualınızı ünvanladıq həkimlərə. İlhamə xanım, məsuliyyətli bir nənə. Bəli, bu da məsuliyyətli bir valideyn nümunəsi. Çox sağ olun ki, həqiqətən sizin diqqətinizi çəkib və müraciət etmişsiniz. Buyurun, həkim işləyək. Bayaq doktorumuz da vurğuladı, Məzahir doktor. Yəni 8-10-12 yaşa kimi yəni müalicə ilə kömək eləmək, fizioterapiya müalicəsinə təbii ki, müraciət edə bilərlər. Fizioterapevtik müalicə almalıdır. Ayaqqabısına diqqət yetirilməlidir, ortopedik ayaqqabı. İdmanına diqqət edilməlidir, vətər bərkiməlidir. Yəni, müəyyən o xalçalar var, onun üstündə gün ərzində yeriməlidir. Yəni, təbii ki, əməliyyatsız müalicə ilə təbii izi qalmadan müalicə etmək mümkündür 3-4 yaşında. Zaten də 3 yaşından sonra formalaşır ayaq. 3 yaşına kimi hər bir uşaqda görmək olur yastı pəncəliyi. Amma 3 yaşdan sonra artıq başlayır formalaşmağa. 4 yaşı varsa, nənə görübsə artıq kosmetik baxımdan, əlbəttə ki, müalicə, fizioterapiya müalicəsini. Amma mütləq şəkildə həkimə müraciət olunmalıdır və həkim nəzarət altında evdə müalicə aparılmalıdır. Yəni, evdə o özümüz bildiyimiz üsullarla etməyin. Yox, fizioterapiya müalicəsi mütləqdir orada. Mütləqdir, almalıdır uşaq. Və izləyicimizdən yeni bir sual da var. Əslində, bizi çox təəssüfləndirən bir sualdır bu. Şəhla Mustafayeva yazır ki, salam, hər vaxtınız xeyir olsun. Atamın 70 yaşı var, qolu biləkdən sınmışdı. Ara həkimi sarıdı, lakin bundan sonra qolu əyri bitişib və indi küt ağrıları var. Sizcə biz nə etməliyik? Buyurun. O bilək nahiyyəsində, yəni əsasən mil kimi sınır və qeyri-düzgün bitişmə olanda tunel sindromu deyilən bir şey yaranır. Yəni, orta sinirin sıxılması çox kəskin ağırlı olur. Yəni, 70 yaşda götürüb tutaq ki, təzəndən elə deformasiyalar, elə əyriliklər var ki, o mütləq cərrahi müdaxilə ehtiyac olur. Bəzən az yerdə işmiş sınıflarda tunel sindromu deyilən bir problem yaranır. Yəni, orta sinir sıxılır və orta siniri sıxılmadan azad eləmək lazımdır. O, qısa müddətli yüngül bir əməliyyatın nəticəsində bu problemi aradan qaldırmaq olar. Əgər deformasiyanın düzəltməyi xəstə təkid eləyərsə, o da hansı dərəcədə bir yol verilən əyriliklər var ki, onu saxlamaq olur. Amma elə şey var ki, mən dediyim o əməliyyətlə də belə onu aradan qaldırmaq mümkündür. Vətərlərin, sinirlərin, damarların sıxılmasına səbəb olur. Onda gərək ilkin müdaxilə sümürlərin düzəldilməsinə yönələ. Ondan sonra əgər o sinir sıxılmaları, vətərlərin problemi yaranırsa, onların üstündə də müdaxilə edilmək olur. Amma həkim, bir məsələ də var. Bəzən bəzi sınıqçılar, təbii, hər birinə bunu aid etmək olmur. Düzü, məsələdə o problemi həll etməyə çalışırlar, amma yaş elə bir həddə gəlib çatıb ki, orada o problem yaranan nahiyyədə bitişmə prosesi getmir. Yəni, uzun vaxt tələb eləyir ki, hələ də o insanda davam edir o problem. İndi düzdür, Şəhla xanım yazıb ki, mənim atamda bitişib, amma əyri bitişib ki, gərək vaxtında, yəni sınıqçıya deyil də birbaşa həkimə, yəni travmatologa müraciət
müraciət edərdiniz? Çünki onu belə deyək də bir rentgen edilməsə, baxılmasa, mən düşünürəm ki, onu bilmək, yəni bir toxunuşla sadəcə bilmək çox zaman çətindir. Bəzən sınıqlar o qədər xırda olur ki, yəni orada mürəkkəbliyi sadəcə həmin o rentgen vasitəsilə görmək mümkündür. Ümumiyyətlə, vətərlərdən deyirsiniz ki, yaranan bəzi problemlər var ki, bu qopmuş vətərlər var ki, bunları bərpa etmək, təmir etmək mümkündürmü? Mümkündür. Vətərlər ümumiyyətlə, ən çox insanları narahat edən əl parmaq hərəkətlərinin məhdudlaşmasına gətirib çıxaran vətər problemləridir. Vətərlərin köçürülməsi, vətərlərin plastikası, bir vətərin başqa bir əzəliyə bağlanıb müəyyən qədər keçmiş funksiyasını yerinə yetirməsi üsulları çoxdur. Yəni, o sahənin mütəxəssisləri, yəni vətərlər üzərində plastik əməliyyat edən xüsusilə əl cərrahlarının işidir. Ehtiyac olursa vətərləri bərpa eləmək mümkündür. Mümkündür, ancaq vətərlərin artıq qopması bir çox problemlərin yaranmasına gətirib çıxarır. Hansı problemlərdə üzə gələ bilər insan? Ümumiyyətlə, mütləqdir mi təmiri? Təbii ki, əgər məsələn əl işləmirsə, fəaliyyətdən qalırsa, hər kəs istəyər ki, əli doğru düzgün işləsin və yaxud da ayağı, dizi, başqa orqanları. Vətərlərin hal-hazırda xüsusi materiallardan istifadə etməklə o vətərlərin bərpası mümkündür. Hətta əzərlərin birinin, o birisinin yerinə köçürülməsinlə əvvəlki funksiyanı qaytarmaq olur. İflic olan, məsələn, insanların, tutaq ki, baldırın arxa qrup əzərlərinin bir hissəsini ön tərəfə köçürməklə o əvvəlki hərəkətin, demək olar ki, əksər faizini bərpa eləmək olur. Və izləyicimizdən bizə bir mesaj gəlibdir. Mervan, istərdik ki, elə onunla davam edək. Aha, buyur. Buyur, əlavəm varsa sən yox, buyur. Yox, əlavəm yoxdur. Sadəcə olaraq mən bu varikozdan biz az öncə danışmışdıq. Ümumiyyətlə, biz varikoz əməliyyatları dedik, bu haqda danışdıq, amma varikoz əməliyyatlarından sonraki, belə deyək də, bir mərhələ var və izləyicimiz vurğulur ki, salam, varikoz əməliyyatı keçirmişəm, lakin bundan sonraki mərhələdə hələ də ayaqlarımda ağrılar davam edir. Bilmək istəyərdim ki, sizcə mən nəyi düzgün etmirəm? İlk əvvəl varikoz əməliyyatını hansı formada keçirib, hansı əməliyyatdan gedir? Onu yazmayıb, izləyirsə onu da qeyd etsin, zəhmət olmasa. Onu da qeyd edəsində mütləq olaraq. Varikoz əməliyyatlardan sonra ağrılar varmı? Bu, açıq flebektomiya dediyimiz əməliyyatlardan sonra olma ehtimalı çox yüksəkdir. Bu nədir? Bu köhnə metoddur, bu olduqca köhnə metoddur. Bugün praktika edirlərmi, icra edirlərmi? Bəzi mərkəzlərdə bəli, icra olunur. Bəzi bizim klassik dırnaq arası deyək ki, baxışlar var ki, onu edir. O da çox təəssüf olsun ki, gətirib çıxartdığı nöqtə ayaqda hissiyyatın ölməsidir, reabilitasiya dövrünün uzanmasıdır, xəstənin bir müddət fiziki əngəllənməsidir. Buna gətirib çıxardan faktorlardır. Bunu etməyin. Hə, tamam, lazer əməliyyatından sonra mı qalır ağrılar? Hə, onu bir yenidən müayənə olunmalıdır. Ağrılar məhz damara mı bağlı ağrılardır? Yoxsa bayaq da vurğuladığım kimi multidisiplinar sahədə ayaq. Nevroloji, oturaq sinirin mi ağrısıdır? Şalgiyə dediyimiz olay mı olur ayaqda? Və yaxud da artrozdur mu? Diz oynaqlarının qon artrozudur mu? Buna mı bağlıdır? Yəni, biz sarpazlaşan xəstəliklərdən tez-tez görüşürük. Ona görə də digər ixtisasların köməyindən istifadə edilir. Məsələn, məzar doktorun, fizioterapeutimizin, nevroloqumuzun, revmatoloqumuzun bu sahələrin insanlar həmişə bayaq da ekranda sakinimizin, şəhər sakinimizin gördüyü kimi deyir, ayağım ağrır, ürəyimi sıxır. Bəli. Hər şeyi ürəkdən əlaqələndirir. Məsələn, xəstə əməliyyatdan sonra varikoz zoraplardan istifadə olmalıdır ki, o damarlar tam olaraq soğurulsun ətraf toxmalara. Bəzən var, bunu biz öz insanlarımıza geyindirəmirik. Niyə? Səbəb odur ki, çox sıxır, ürəyimi sıxır. Ürəyim sıxılır. Hə, burada da gülünc bir hal yaranır. Ayaqdan ürəyin nə əlaqəsi var? Bu ayağı səbirlər. Bu artıq psixoloji bir əlamətdir. Bəli, bəli, psixoloji. Əsaslı, ərin gəzi bizim qadınlar karbohidratlara daha çox üstünlük verir. Biraz da turqorlar zəyv olur bədənlərində. O da biraz da daha da sıxıcı olur həmən şeylər. Və belə deyim də, piqatın çox yüksək olduğuna görə onu hiss eləyir və bu şikayətlərə səbəb olur. Amma çox təəssüf olsun ki, kompresyon trikotaj bizim cəmiyyətin, bizim sosiumun böyük bir hissəsi istifadə eləməlidir.
bunu biraz insanlarımıza püxtələşdirib, marifləşdirmək lazımdır ki, bayaq da dediğimiz kimi, əgər profilaktika istəyiriksə, yəni olmamasını istəyiriksə, anamızda var, bacımızda var, nənəmizdə olub, bibimizdə olub, hökmən o coraplardan istifadə olunmalıdır. Bunun haqqında həkimdən məlumat alınmalıdır. Yenə deyirəm, bunu bir yerdə qərar verir fizioterapevtlərdən. Mən elə gəldi sualınıza cavab verdim. Yəqin ki, izləyicimizin xəbəri oldu, amma izləyicimiz yenə bizi izləyirsə, istəyərdi ki, vurgulasın. Dəqiqləşdirsin, yəni, hansı əməliyyat olunub, açıq sunulan mı olub, lazer sunulan mı olub, nə qədər keçib əməliyyatdan, bu çox önəmlidir. Və ağrıları hansı hissələrdədir? Yəni, öncədən gəldiyi şişmələr mi olur ayağında, bu kimi qızolmalar mı olur, yoxsa ağrılar məsələn ayağın arxa hissəsinə verir, səhər yuxudan duranda qalxanmır kravatından. Bunlar dediyim ikinci sadaladığım hallar genelde nevralgiya bağlı bir hallardır, şalgiya bağlı bir hallardır. Təbii ki, bugün diqqət daha çoxdur. Nədənsə izləyicilərdə həqiqətən çox aktiv izləyicilərimiz və görünür ki, bu problemdən bir çox vətəndaşlarımız qarşı-qarşıyadır. Mən elə istərdim ki, izləyicilərimizdən gələn bir sualı da həkimlərə ünvanlayım. Bir nəfər yazır, xanım bəy olduğunu yazmayıbdır. Bu səbəbdən bilmirəm, indi valideyn olaraq atadır yazan, yoxsa anadır. Yazır ki, mənim uşağımın 10 yaşı var və övladıma paralitik yastı pəncəlik diaqnozu qoyulubdur. Müalicə elətdiririk, ancaq hələ ki bir fərq görmürük. Sizcə həkimlərimiz vurğulasınlar, ciddi bir problem ola bilərmi və yaxud da müalicəsi varmı? Ümumiyyətcə, bilmək istəyərdik, yastı pəncəliyin hansı növüdür bu və müalicəsi həqiqətən varmı? Paralitik əyri pəncəlik əzələlərin iflici nəticəsində yaranır. Onun da bir çox səbəbləri olur. Yəni, onurğa beyninə gələn və yaxud da periferik sinirdən yaranmış problemdən əmələ gələn paralitik. Yəni, əzələ iflic olur. Paralitik iflic bu mənşəlidir. Elə xəstələrin müalicəsi, bayaq dedik, əzələ köçürməsi, vətər köçürməsi, belə hallarının onun qarşısını müəyyən qədər almaq olur. 10 yaşında uşağın bu cür xəstəliklə üzdə qalması sizcə normal? Yəni, paralitik əyri pəncəlik, mən dedim sizə ki, bir çox xəstəliklər var ki, əzələlərin iflicinə səbəb olur. Travmadan sonra ola bilər, sonra onurğa beynindən bağlı problemlər olur. Yəni, doğuşdan bəlli olur ki, o iflic var. Orada artıq bir çox fizioterapevtik proseduraların tətbiq olunması lazımdır. Amma nəticə verirmi? Yəni, istənilən nəticəni verirmi? Əsasən, cərrahi müdaxilə ehtiyacı olur. İndi onun xəstənin özünə baxmaq lazımdır. Paralitik əyri pəncəlik diaqnozu qoyulur və hansı qrup əzərlər, ön qrup, arxa qrup, məsələn, hansı əzərlərin iflici nəticəsində bu yaranır. Bəzən sümüklərin birləşdirilməsinlə o ayaq tağının formasını almaq olur və yaxud əzərlərin köçürülməsinlə aktivlik, yəni hərəkət funksiyanın aktivliyini almaq olur. Bunun özünə baxmaq lazımdır. Və görünür ki, istədikləri nəticəni əldə etmədikləri üçün bir az narahatdır valideynlər. Və bu cür xəstəliklərin 10 yaşında bir uşağın bu cür xəstəliyə məruz qalması həqiqətən də doğru bir həkim tapmaq mütləqdir ki, geridə heç bir fəsad qoymasın və irəliyən illərdə də yeriməyində və yaxud da sağlamlığında heç bir məhdudiyyət yaratmasın. Həqiqətən həkim seçimi çox vacibdir. Çox zaman ümumiyyətcə bu yastı pəncəlikdə müəyyən biz vurğulamışdıq ki, birinci mərhələdə baldır nahiyəsində problemlər yaranır, yəni ağrılar, sonra digər, yəni yuxarı ətraflara da artıq keçməyə başlayır. Masaja üstünü verirlər, valideynlər elə düşünürlər ki, yüngül, çox tez bir zamanda keçə bilən bir ağrıdır. Masaj etdirmək həqiqətən də bu problemi aradan qaldırır mı həkim və məsləhət görərdiniz mi ümumiyyətcə? Buyurun. Masaj etdirmək masajın yaxşı təsirlərlə bərabər yan təsirləri də var. Aha. Əgər pəncə yastıdırsa, ayaqqabı düzgün geyinilmirsə, ya onun içərisinə o silikon içlikləri geyinilmirsə, onun müalicəsi aparılmırsa, kürəyə o qədər masaj etdirsin ki, o qədər müalicə etdirsin ki, amma yenə də masaj olunan vaxtı bəlkə 1-2 dəqiqə, 1 gün, yarım gün ağrısı keçər. Amma yenidən o ağrı, yenidən o yorğunluq, yenidən o xəstə şikayət eləyəcək. Ona görə də birinci xəstəliyin mənbəyindən başlamaq lazımdır. Yəni, çox zaman masajdan sonra sanki bir az daha da şiddətlənir həmin o problem. Əlbəttə, masajı, ona görə də masajı həkimə müraciət etmədən
bəzən gedir birbaşa masaj elətdirirlər. Bu dəqiqə çox masaj yerləri açılıb, fizioterapiya yazılıb qabağına və döyür tıq-tıq qapını girdi içəri, deyir ki, mən masaj etdirməyə gəlmişəm, kürəyim ağrıyır. Təbii ki, o masajı öyrənib, kursu keçibdir, baxmır, müayinə etmir xəstəni. Xəstəni götürür, qoydu, uzatdı, masajını elədi, göndərdi. Yəni o sağalmayacaq, o xəstəliyindən həmişə elə şikayətli qalacaq. Biraz da pul xərcləmiş olur. Çünki xəstəlik yastı pəncəlikdən gəlirsə o ağrı, skalioz, kifozu yaradıbsa, yəni o kürəyi ha masaj elətdir, ha elətmə, yenə də ağrı olacaqdır. Ona görə əlbəttə diaqnozu düzgün qoymaq, baxmaq, müalicəni düzgün aparmaq lazımdır ki, yəni xəstə də etdiyi müalicədə, masajda məmun qalsın. Bəzən də elə bir hal baş verir ki, o müraciət etdiyimiz şəxslər o qədər düzgün olmayan bir masaj tətbiq edir ki, bizdə bədəndə olan müəyyən problemlərin belə daha da qabarmasına gətirib çıxarar və bu əslində çox zaman onların mütəxəssis olmamasından irəli gəlir. Bəli, müəyyən toçqalar var, hansı ki, ora toxunma olmaz, limfa axarları, limfa keçidlərinə. Hətta o masajdan sonra bəzən varikoz da olmayan xəstə, varikozu yoxdur, amma varikoz əmələ gəlir. Niyə? Şiş əmələ gəlir. O qədər çox masaj edənlər var ki, gəlir fil xəstəliyi deyilən bir şey. Mən dərinliyə gedirəm, sualı verirəm, deyirəm ki, vaxtında, zamanında çox mu masaj elətdiribsiniz? Hə, o qədər, çox. İldə 4-5 dəfə gedirdim masaja. Bütün bədəni elətdirirdim masaj, bəli, gəlir, əzilir, toçqalar, gəlir varikoz zədələnmələri, limfaxarlarına təsir edir, başlayır ayaqda şişləmələr. Amma onun ağılına gəlmir ki, o nə vaxtsa kürəyini, belini, boynunu, buralarını masaj elətdiribdir. Yəni ondan gəlib ayağı şişir, onu bilmir. Əslində çox zaman diqqət yetirmirlər, sadəcə normal bir problemmiş kimi bunun üzərindən keçirlər. Və bəzən də hətta yenidən masaja müraciət eləyənlər var bundan sonra. Bəli, masajın üstündə hələ bir isti parafin, isti nəsə bir şey qoyurlar, bu gəlib başı katastrof olur. Qayıtacaq təbii ki, müzakirəmizə yenidən, amma fasiləmizdən sonra qısa bir araya keçid alırıq. Lakin fasilədən sonra yenidən birlikdə olacaq. Siz isə suallarınızı və fikirlərinizi bizimlə bölüşməyə davam edin. Qaldığımız yerdən davam edirik. Bu sabah verilişini izləyirsiniz və müzakirələrimiz davam edəcək təbii ki. Lakin indi mətbəx sujetinə keçid almaq istəyirik. Görək, bugün mətbəxdə nə hazırlanıb və xanımlarımızı bugün mətbəxdə məhz hazırladıqları yeməklərlə necə təəccübləndirəcəklər? Gəlin izləyək, baxaq görək, bugünkü menyumuzda nələr var. Hər kəsə salam. Bugün qaymaqlı və göbələkli pasta hazırlayırıq. Bir dol yemək qaşığı unla 500 qram göbələyi yaxşıca yoyuruq. Yuduğumuz göbələyin qabığını təmizləyirik. Təmizlədiyimiz göbələyi yarmay şəklində doğrayırıq. Doğradığımız göbələyi isə tavaya əlavə edirik. Tavaya 50 qram yağ, 1 ədəd soğan, 1 dişdə sarımsaq rəndəsi əlavə elədik. Yaxşıca qovrulmalıdır ki, soğan diri qalmasın. Zövqə görə duz və istiyot əlavə elədikdən sonra 1 ədəd də qırmızı şirin biberi kub şəklində doğrayıb əlavə elədim. Biber də tam qovrulduqdan sonra 4-5 yemək qaşığı qaymaq əlavə edirik. Mən bu qaymağı marketdən almışam. Siz də marketlərdə satılan qaymaqlardan istifadə edə bilərsiniz kiloqram ilə olandan. Sonrasında da pendir rəndəsi əlavə edib ocaqdan götürdüm. Qaynayan suya əriştəni əlavə edib bişiririk. Həmin sudan tavaya əlavə edirik və sulu şəkildə olmalıdır. Süzülən əriştəni də əlavə edib qarışdırıb süfrəyə təqdim edirik. Nuş olsun. Bəli, izlədik və bu dəfə İtalyanların mətbəxində maraqlı bir pastanın hazırlanmasını Pərinin mətbəxindən izləmiş olduq. Fərqli bir daddır, təbii ki, bilirik, bizim mətbəximizin milli yeməkləri tamam fərqlidir, amma yeni dadlara da üstünlük veririk. Çünki insan təbii ki, ağız dadını tez-tez yeniləmək istəyir. Mənimlə gəlir ki, yenilik etmək istəyən xanımlarımız varsa, onlar üçün çox yaxşı bir variant olacaqdır. Xüsusilə də ev əhalisini təəccübləndirmək sizin həmişə ən sevdiyiniz missiyalardan biridir. Odur ki, əziz xanımlar, izlədisə, siz də mütləq hazırlayın. Mən şəxsən hazırladığım üçün bunun necə dadlı bir yemək olduğunu bilirəm.
Düzdür, mən milli mətbəximizə daha çox üstünlük verirəm, amma arada belə xırda təəccübləndirici məqamlar da olmalı təbii ki. Təbii ki, damaq tadımızı arada dəyişməliyik. Bəzən qeyri-adi yeməklərə və xarici mətbəxtdən olan yeməklərə də üz tutmalıyıq ki, ailə üzvlərimiz də sən doğru vurğuladın, təəccübləndirə bilək. Və eyni zamanda biz xanımlar sevirik ki, hansısa bir yeməyi hazırlayanda təriflər alaq, necə gözəldir, necə fərqlidir kəlməsini eşidək və siz də bu cür sözləri eşitmək istəyirsinizsə, mütləq şəkildə hazırlaya bilərsiniz. Nahara da az qalıbdır. Demək olar ki, indi başlasanız nahar vaxtına kimi hazırlayıb qutaracaqsınız. Hətta daha tez, çünki bilirik ki, tərkibindəki ingredientlər göbələk olsun. Təbii ki, orada biz gördük, içərisinə qaymaq əlavə etdi və sonda da pendir rəndələrini biraz əlavə etmiş oldu. Və bəzən bunun içərisi sarımsaq da əlavə edənlər var ki, tabi biraz mirvan, fərqli olsun. Hər hansı bir yeməyə, yemək nə olduğundan asılı olmayaraq, ora qaymaqla göbələk əlavə olunursa, o yemək necə yaxşı dadmaya bilər? Bəli, göbələk özlüyündə çox dadlı bir tərəvəzdir və qaymağındakı dadı Və bəzən isə bu ingredientlərin heç birini əlavə etmədən sadəcə toyuq əti ilə də bunu dəyişdirə bilərsiniz fərqli etmək üçün. Təbii ki, yeməkdən danışdıq, bu qədər yetər. Biz isə söhbətlərimizə davam edək qaldığımız yerdən. Və izləyicimiz Günel xanım bizə sual yazır ki, salam, hər vaxtınız xeyir olsun. Deməli, deyir, mənim anamda şəkər xəstəliyi var və şəkərli diabetdən qaynaqlanan bir çox yaralar əmələ gəlmişdi. Ayağında iki barmaq amputasiya edilib, lakin indi yuxarı ətraflarda da problem yarandığı üçün artıq dizdən amputasiya edildi. Hələ də müəyyən yaralar və toxmalarda müəyyən ləkələr var. Sizcə bu bədənin digər nahiyələrinə yayıla bilərmi? Təşəkkürümüzü bildirir sual üçün izləyicimizin. Buyurun, həkim. Bəli, burada amputasiya birinci olaraq ortoped olaraq düşünülür, amma ayaqda aşağı ətraflarda trofikanın pozulması ilə nəticələnir, yəni qan damar dövranının pozulması ilə gətirib çıxartdığı nəticədir. Şəkər yayılmış xəstəliklərimizdəndir, böyük qism yaşlı nəsillərdə tez-tez müşahidə olunur və tez-tez də müşahidə olunur ki, düzgün müalicə olunmur və xəstələr artıq fəsadlaşmış formalarını biz görürük. Bildiyimiz kimi şəkərin yaratdığı problemlər, yəni şəkər əslində həyat tərzi, düzgün həyat tərzimizi qaydasına qoyduğumuz hal şəkər uzun müddət bizdən yaşaya bilər və heç bir fəsad verməyə bilər. Şəkərin çıxartdığı birinci zədələdiyi nöqtəmiz arteriyalardır, kapilyarlarımızdır, arterial damarlarımızdır. Bunu belə düşünək, damar deyəndə insanların hamısının beyni qarışır, başı qarışır ki, hamısı damardır, əlbəttə ki, hamısı damardır. Bir düşünək qanı gətirən, bir də qanı aparan, yəni təmiz qan, kiri qan. Belə olsa insanlarımız daha yaxşı başa düşər. Arteriya dedikdə, yəni təmiz qan içində sirkulyasiya edən damarlarımızdır. Yəni ürəkdən çıxır, oksigenli qanı orqanlarımıza, toxmalarımıza gətirir, çıxardır. Və şəkərin əsas işi, bu xəstəliyin əsas işi ondan ibarətdir ki, bu arteriyaların xırda, kapilyar forması, diametri çox kiçik olan damarların içini tutsun. Yəni, bunu loru dildə izah edirəm ki, insanlarımız başa düşsün. Bütün damarlar, göz damarları, ürək damarları, ayaq damarları, böyük ürək damarları hamısı sıradan çıxır. Əgər şəkər dekompensasiya olunursa, yəni dekompensasiyaya uğrayırsa, düzgün müalicə olunmursa və şəkər xəstəmiz müəyyən göstəricinin altında saxlaya bilmirsə. Ayaqda nə ilgisi var? İndi ona gəlirəm. Bayaq dediyim kimi gözdəki arteriyanı sıradan çıxır, göz zəifləyir, gözdə problemlər yaranır. Bəli, ürəkdəki arteriyanı sıradan çıxardır. Xəstə bir çox hallarda ürək əməliyyatlarına müraciət edir, istər qapalı, istər açıq. Böyrəkdə böyrəyi sıradan çıxardır, kreatinin qalxır. Bəzən hallarda xəstə dializ xəstəsi olur və transplantasiyaya gedir, böyrək köçürülməsinə. Bunların hamısı bu arada şəkər gətirib çıxartdığı nöqtələrdir. Bunların altını qeyd edim. Və ayaqda olan problem də periferik arterial xəstəliyinə gətirib çıxardır. Və periferik arterial xəstəlik aşağıdan yuxarı getmir. Yuxarıdan aşağı gəlmir. Aşağıdan yuxarı çıxır. Yəni birinci barmaqlar soyumaya başlayır. Polineuropatiya dediyimiz olay yaşayır xəstələrdə, barmaq keyləşir və yavaş-yavaş hissiyyat itə-itə yuxarıya qalxır. Və bu xanımın da, anasında baş verən proses əslində odur. Burada düzgün taktik müalicə seçilməli idi ilkin olaraq. Bu daha agresiv xəstəlikdir varikozdan baxanda. Varikoz artıq estetik bir plana keçmiş bir xəstəlikdir, yəni qarışdırmayaq bunları. Amma arterial problemlər müalicəsi daha çətin olub, uzun yol qət olunacaq bir xəstəlikdir və vaxtında üstünə düşülməlidir. Və düşülmədiyi halda gətirib çıxartdığı nöqtə odur ki, amputasiya gedir, insan
aşağı tərəfsiz qalıb. Bilirik ki, bu da ən önəmli bizim orqanımıza, ayaq getdiyi an nəyisə kiməsə möhtac qalırıq. Həkim, o zaman belə başa düşdük ki, yəni biz izləyicimiz orada da vurğuluyor ki, artıq dizindən də amputasiya olunubsa, narahatıq ki, yuxarı ətraflarda bu proses baş verə yuxarı bilərmi? Yuxarı ətraflarda demir o, yuxarıya çıxa bilərmi? Aha. Sualın məqsədi ondan ibarətdir. Bəli, ətraf yox, yuxarı ətraf qolu nəzərdə tutur, bu mümkün deyil. Bunu ön... Amma aşağı ətrafdakı arteriyalarda o amputasiya olunan nöqtəsindən yuxarı, yəni diz altı olubsa, bud nahiyəsindən amputasiya olma ehtimalı var mı? Ola bilər, bəli, trofika əgər daha yuxarıdan pozulubsa, kəsilə-kəsilə bu arada həmən metabolizm prosesi, həmən o damarın içindəki o proses yuxarı qalxa-qalxa gedəcək. Yenə də özünün düzgün müalicə olunmasa bu xəstələr. Həkim, Sədaqət xanım bizə sual ünvanlayıbdı və xahiş edirəm mənim sualımı Yunus həkimə ünvanlayasınız. Varikozdan qurtulmaq üçün, ümumiyyətcə varikozun qarşısını almaq üçün nə etməliyəm deyə Sədaqət xanım sual verir və əməliyyatı necə icra olunur deyir. Buyurun cavablandıraq Sədaqət xanımın sualını. Ümumiyyətcə qarşısını almaq üçün bu xəstəliyin ilk öncə nələr etməliyik? Varikoz xəstəliyin qarşısını almaq üçün, yəni xəstəliyə əgər meyillik varsa, belə deyim, meyillik bayaq da sadaladığımız kimi o klinikalardan asılıdır, o verdiyi bəzi simptomlar var ki, qıc olmalar, ayaqda şişkinlik, yorğunluq, bəzən vaxt evə gəlirsiniz, sanki ayaqdan iki ağır bir şey asılır, hı-hı, xanımlar gəlir, deyir, ayağım şişir, evə gəldiyi müddətcə, bəli, evə gəldiyi müddətcə də ev işləri var xanımların, qaçır evdəkiləri yedizdirməlidir, evi təmizləməlidir, bu kimi problemlərimiz var. Qaçılmaz bir bizim məişət problemlərimizdir, olacaq. Bu hallar olursa, demək artıq varikoz xəstəliyi başlanır. Amma ümumiyyətlə, bütün insanlarımıza, qadın oldu, kişi oldu, fərqi yoxdur. Əgər həyat tərzi bütün günü ayaq üstündədirsə, bütün günü dərs deyən müəllimələrimiz isə, məsələn, saç kəsən ustalarımızdırsa, bütün günü həkimlərimizdir, cərrahlarımızdırsa, və yaxud da sürücülərimiz isə bütün günə rol arxasında oturan sürücülərdir. Bunlara tövsiyə ilkin olaraq varikoz trikotajlardan, varikoz zoraplardan istifadə olunmasıdır. Hı-hı. Düzgün seçilmiş varikoz zoraplardan. Düzgün seçilmiş dedikdə nəyi nəzərdə tuturam? Ayaq ölçülməlidir, ayağa uyğun, hı-hı, həkimin təyin etdiyi klas var. Yəni dərəcəsi var, sıxma dərəcəsi var. Bunu müəyyən edib, onlar geyinilməlidir. Bu belə, bu bir yana. Bu ön almaq üçün olan dediyimiz məqamlardır. O ki, qaldı seyircimizin sualına dediyiniz kimi, bunun qarşısını olursa, yəni böyük ehtimal ki, xanımda həmən şikayətlər var deyinə bizə müraciət edib, bundan ötürü ilkin olaraq müayinəyə gəlməlidir, Doppler olunmalıdır. Ayağın Dopplerin əsasında fikirləşməliyik ki, xanımda qapaq yetməzliyi varmı? Yəni başlayan artıq damarımızda qapaq yetməzliyi varmı? Varsa, demək, artıq bu xanımda yarama ehtimalı çox yüksəkdir. Əgər dərəcə ilkin olaraq 0 dərəcəsi, 0 etapdırsa, xanıma yenə də deyirəm, varikoz trikotajları tövsiyə olunacaq və filibotrop dərmanlar veriləcək. Bundan sonraki dönəmdə xanım dinamiki müayinədə qalacaq, ildə bir dəfə gəlib doplerin olunacaq. Bundan sonraki dönəm üçün, əgər bu irəliləyərsə, progres edərsə, əsas da bu hamiləlik dövründə çox progres edən bir faktordur. Bəzən vaxt xəstələr öz səhlənkarlığından, mən çox xəstələrin üstünə getmək istəmirəm, bunu həkimlər deməlidir. Bəzən vaxt ginekoloqlarımızın yadından çıxır və yaxud da deməyə xatırlamır, problemlər bir çox olur, bir də varikoz zoraplara çox önəm vermir və gətirib çıxartdığı nöqtə o olur ki, artıq xəstə hamiləliyin son vaxtında böyük damarlardan əziyyət çəkir və bu bəzən vaxt tromboza gedir, düşünün, qadın dünyaya uşaq gətirəcək, bir də bu var və mütləq şəkildə ginekoloqun məsləhəti olur, o olur ki, gəlin sezaryen dediyimiz, kesarevi dediyimiz əməliyyatı icra edək. Bildiyimiz kimi, hər bir əməliyyat bədənə bir müdaxilədir. Bir var təbii doğuş, dünya bu dəqiqə təbii doğuşa üstünlük verir, amma ki, siz, amma bizim emosional olan toplumlarda, Azərbaycan olsun, Türkiyə olsun, sezaryenə üstünlük veririk. İndi çox ginekoloqların mövzularına girmək istəmirəm, amma məncə də biraz invaziv şeylərdən qırağa dursaq daha yaxşı olar. Təbii ki, məlumat verilməlidir və bu verilən məlumatı nə qədər icra edirlər pasientlər, artıq bu onların öz insaflarına qalmış bir şeydir ki, gələcəkdə bu cür problemləri daha da ciddi şəkildə yaşamamaq üçün həqiqətən həkim məsləhətinə diqqətlə qulaq asmalıyıq. Eyni zamanda
həkim. Müalicəsi haqqında məlumat verim mən sizə. Buyurun, xanım, buyurun. Müalicəsini yəqin soruşur özü üçün. Əməliyyat haqqında soruşur ki, əməliyyat necə icra olunur? Ola bilsin ki, əməliyyatdan qorxan xanımdır və o gedişatı bilmək. Müalicəsi yəni gətirib damar çıxıbsa tək bir nöqtəsi o damar oradan xaric olunmalıdır. Başqa bir yolu yoxdur zaten bunu. Zəlidir, nə bilim, bu bilirsiniz ki, sosial şəbəkələri insanlarımız çox izləyir. TikTok'da müəyyən şeylər çıxır, dərmanlar çıxır. Başda tük çıxardan kimi damarda aparan bir dərmanlar var. Yəni bunlar hamısı bayaq da doktorumuzun dediyi kimi türkə çare deyil, artıq bu bir dələduzluqdur mənə elə gəlir. Yəni bunlardan qıraq dursunlar. İlkin olaraq həkimə müraciət edəsinlər. Müalicəsi çox basitdir, çox sadədir. Baxmayaraq ki, adında əməliyyat sözü var. Bu yerli keyitmədən olur. Tuminsit dediyimiz anesteziya var. Yerli keyitmədən olur. Gələcəyi üçün biz Azərbaycana kley dediyimiz, biaguli dediyimiz, venasil dediyimiz bir şey gətirəcək ki, heç o yeri keyitməyə də ehtiyac qalmayacaq. Damarın mənfəzini o kleyə vuracaq. Xəstə artıq belə deyim də ağrı heç bir halda hiss eləmədən kley halında, yəni damarlar artıq bağlı halda evinə gedəcək. Əslində var bugün bir çox əməliyyatlarda elə bir belə deyim də prosedur tətbiq olunur ki, əməliyyat olunur, bir neçə saatdan sonra həmin o xəstə çıxıb gedir evinə, amma varikozda da bizim əməliyyatlarda olduğu kimi. Bəli, bəli. Varikoz əməliyyatlarından sonra xəstə 15 dəqiqə sonra evə gedir. Bəli. Səhərsi gündə işinin başına dönə bilər, aktiv həyatını qaldığı yerdən başlaya bilər. Sorsurlar ki, əməliyyatdan sonra sportla məşğul olmaq olarmı? Bəli, olar. Üst hissələr, məsələn, insan fitnesdən məşğul olursa, bədənin qurşaqdan yuxarı hissələrinə, məşqlərini davam edə bilər. Amma gücə salmamaq şərti ilə təbii necə? Ki. Gücə çox salmamaq şərti ilə. Qurşaqdan aşağı hissəni 2 həftə bir baləcə qorumaq şərti ilə. Yəni müəyyən, məsələn, gimnastik şeylər olmaz 2 həftə. O da məqsəd ondan ibarət ki, həmən bağladığımız damardakı qapaq yenidən asılmasın. Və təbii ki, bu varikoz məsələsinə toxunduq, yastı pəncərlikdən danışdıq və bir də müzakirə etmək istədiyimiz mövzulardan biri podaqra xəstəliyi idi. Çünki bu xəstəliyin də bugün geniş yayıldı və bir çox insanların bu xəstəlikdən şikayət etdiyini biz görə bilirik. Düzdür, təbii ki, bunu həkimlər bizdən daha yaxşı bilirlər. Nədir ümumiyyətcə podaqra xəstəliyi və simptomlar nələrdir? Podaqra xəstəliyi tarixən kral xəstəliyi adlanır. Yəni zəngin insanlarda daha çox rast gəlir. Ət daha çox sərf edən insanlarda bu xəstəliklər vaxtı ilə olur. İndi çox adamda var. Ümumiyyətlə, podaqra xəstəliyini bir çox təsnifatlarda revmatik xəstəliklər sırasından aid edirlər. Əslində, bu iltihabi prosesdir. Böyrək funksiyalarının pozulması, qaraciyər funksiyasının pozulması nəticəsində urat duzları deyirlər. Sidik turşusu yaranır. Deməli, ətli qidalar, protein parçalanma məhsulları olan o Yunus doktor demiş, loridinin desə duzların orqanizmdən kənar olunması çətinliyi yaranır və həmin o urat duzları oynaqlarda toplanır. Çox zaman dəniz məhsullarının da belə bir problem yaratdığı da deyilir. Dəniz məhsullarının da. Dəniz məhsullarıdır. Sonra protein qəbul olunan halda qədərindən artıq protein qəbul olunur. Orqanizmin gücü onu neytrallaşdırmağa, kənar eləməyə gücü çatmayanda artıq oynaqlarda onlar kristallar şəklində toplaşır. O duzlaşma deyirlər. Bu əsası var bu sözün. Ən çox rast gəlir ayaq barmaqlarında, ayağın baş barmaqlarının daha doğrusu oynaqda kəskin ağrılar olur. Ağrılar o həddə çatır ki, insan buna dözə bilmir. Baş barmağın kökündə qızartılar olur, şişkinliklər olur. Ümumiyyətlə, podaqra çox oynaqlarda özünü göstərir. Hətta elə bir hala gəlib çata bilir ki, xronik olaraq o xəstəlik izlənilmirsə, müalicə olunmursa, xronik hala keçir. Vaxtaşırı hücumlar, ağrı ilə özünü göstərən hücumlar olur. Və tofus deyirlər, o duzların toplanma yerləri, şişkinliklər, oynağın strukturu pozulur, oynaq qırdağı sıradan çıxır. Ən çox, yenə deyirəm, baş barmaq kökündə olur. Diz oynaqlarında, dirsəkdə, əl barmaq oynaqlarında bu özünü göstərə bilir. Həkim, podaqra xəstələri nəyə riayət etməlidirlər? İstəyirik ki, fasiləmizdən sonra bu haqda bizə geniş şəkildə məlumat verəsiniz. Çünki vurguladığınız kimi bir çox insan bu xəstəlikdən əziyyət çəkir. Biz indi keçid alırıq fasiləmizə. Siz də suallarınızı, fikirlərinizi bizimlə bölüşməyi unutmayın.
Qaldığımız yerdən davam edirik. Bu sabah verilişində isə bugün varikozdan, yastı pəncəllikdən və podaqra xəstəliyindən danışırıq. Və həkimimizlə birlikdə podaqra xəstəliyini təbii ki burada müzakirə edirdik. Təbii ki bu xəstəlikdən əziyyət çəkənlərə nələr olmaz, necə davranmalıdırlar, necə hərəkət etməlidirlər? Buyurun həkim, eşidəksiniz. Qırmızı ət deyəkdən, bir də ət qəbulu qədərində olmalıdır. Artıq siləndə dərd verir, su da deyirlər belə. Ümumiyyətlə, şəkəri olan, piylənməsi olan insanlar və o xəstəliyə meyli olan insanların qidasına xüsusi fikir verməsi lazımdır. Qidalanmadan çox şey asılıdır. Bayaq dedim, məsələn, əzəllərdə, daha doğrusu ət məhsullarının mənimsənilməsində yaranan bu sidi turşusu nitrallaşmalıdır. Nitrallaşması üçün orqanizmdə güc olmalıdır. Bunu baskı edib ki, mən 3 kilo ət yiyəcəm, 5 şiş kebab yiyəcəm və yaxud da ki, spirtli, dedim onun axırda, spirtli içəcəm. Bu müəyyən məhdudiyyətlər lazımdır. Şəkər xəstələri, sonra qan təzyiqi olan xəstələr, revmatik problem olan xəstələr, mədə bağırsaq sistemində, sonra sidi frazı orqanlarında problemi olan xəstələrin, tutaq ki, bugün podaqra yoxdur, amma yarana bilər. Podaqraya bənzər problemlər yarana bilər. Qidalanmasına xüsusi fikir verməlidir. Qidalarında mümkün qədər ətli qidalardan, sonra kəsin qidalardan, indi hər yerdə reklam olunur ki, sarımsaq, həyat mənbəyidir, sarımsaq hər şeyi müalicə edir. Amma məsələn, həmin xəstələrə istiotdur, sarımsaqdır, kəsin qidalardır, qəbul eləmək olmaz. Və vaxtaşırı müayinədən keçməlidir, sidi analizidir, qanın analizidir, sonra böyrək funksiyaları, qaraciyərin funksiyalarını yoxlatmaq lazımdır ki, tutaq ki, bu xaric eləmə funksiyası yetərincədir, yoxsa yox. Dərman müalicəsi var. Çox sayı dərmanlar var ki, məsələn, həmin sidi turşusunun nitrallaşmasına, kənar olunmasına, orqanizmə çox daha doğrusu müalicəsində tədbiq olunur. Qidalara qalanda limonun hər gün tutaq ki, həmin insanlar bir limonun şirəsini qəbul edər, sonra alma sirkəsi, üzüm sirkəsi, tutaq ki, bir stəkan suya iki qörək, daha doğrusu iki çay qaşığı və yaxud da bir qörək qaşığı sirkə töküb qəbul eləsə hər gün, o nitrallaşmağa kömək eləyir. Sonra tutaq ki, spanaq biz istifadə edirik, onu qəti həmin insanlara olmaz. Müəyyən tərəvəzlər var, kömək var, onları seçim eləməlidir, onları istifadə eləməlidir. Xüsusilə tərəvəzləri də seçim eləməlidir. Elə tərəvəz var ki, onu qəbul eləmək olmaz. Amma eləsi də var ki, müalicəvi əhəmiyyəti var, böyük təsiri olur. Təbii ki, həkimlə məsləhətləşilməli və biz ümumiyyətlə bilirik ki, qidalarımızın rasionu da ona uyğun şəkildə təyin olunmalıdır. Çünki həkim məsləhəti olmadan bəzən elə qidalar var, biz onu qəbul edirik. Sonra qaça-qaça gedirik həkimin yanına, həkim baxır, deyir ki, bəs sən demək bu sənə zərərliymiş, ümumiyyətlə qəbul etməlidir. Ümumiyyətlə, bu xəstəliyin yayılmasında deyirlər ki, qadınlar kişilərə nisbətən daha gec yoluxur bu xəstəliyə və qadınlarda daha gec gəlinir bu xəstəlik. Podaqra xəstəliyi təbii ki, orqanizmaya ola bilsin ki, metabolizma fərqli olduğu üçün. Menopauza devrindən sonra çox başlayır ən çox qadınlarda. 50-55 yaşından sonra təsadüf edir qadınlarda daha çox. 30-dan da başlaya bilər. Fərqli dəsində orqanizm uyğun dəyişir. Mən ən çox menopauza devrindən sonra qadınlarda, amma yəni kişilərdə 5 dəfə yüksəkdir, qadınlarda 5 dəfə 5 dəfə deməyəm bizə. Və izləyicimizdən gələn sual var. Fərq var. Elə istəyirik ki, izləyicimizdən gələn, daha doğrusu sual deyir, bir təşəkkür mesajıdır. Elə istərdik ki, bu təşəkkür mesajı ilə davam edək. Həşimova Şərafət xanım yazır. Keçən həftə həkimimiz məni əməliyyat etmişdi və iki ayağımı da əməliyyat etdi həkim. Yunus doktor sizi vurğuluyur və mən həkimə öz minnətdarlığımı bildirirəm, təşəkkürümü bildirirəm deyir. Sanki Yunus həkimin sayəsində yenidən ikinci dəfə həyata qayıtdım, özümü çox gözəl hiss edirəm. Həqiqətən də həkimin müayinəsi, müalicəsi mənə çox gözəl təsir etdi deyir. Hal-hazırda bizi izləyir. Biz də xanıma arzu edirik ki, gələcəkdə həkimə
getməyə ehtiyac olmasın və sağlamlığında hər zaman ona sağlam olmağı və xəstəliklərdən uzaq olmağı diləyirik. Həkim, amma bir müayinələrə gəlməlidir mütləq. Müayinələr üçün müraciət etməlidir. Bəli. Və həkim, sizin nə sözünüz var? Sizin pasientinizdir və siz, bəli. Artıq hərki qıçın ayağına əməliyyat etmişsiniz və bu əməliyyatdan sonra nə demək istəyirsiniz? Hal-hazırda sizi izləyir pasientiniz. Bu xəstəlikdən böyük ihtimal ki, əgər düz xatırlayıramsa, mən xəstəmizdir. Çünki gün ərzində bir çox xəstələr müraciət edir, əməliyyatlarımız çoxdur. Artıq varikozdan xilas olundu, amma müəyyən tövsiyələr var. Onlara rəyət eləməsi lazımdır ki, bir də bundan üzləşməsin. Zaten xəstələrimiz zaman-zaman gəlir qəbula. Öz qəbulumuzda, yəni biz öz müşahidəmizdə saxlayırıq, öz diqqətimizdə saxlayırıq həmən xəstələri. Ola biləcək problemlərin çalışırıq ön görüb, öndən qarşısından keçək. Baxmayaraq ki, əməliyyat olunub xəstə, yəni bu cür lazerlər olunub. Çünki bilirik ki, xalq arasında belə bir mif var. Getdim, əməliyyat olundum, mənası yoxdur. Bir ildən sonra yenidən oldu damarım, yenidən çıxdı. Yəni deyirəm, bunun bir haqlı və haqsız tərəfləri var. Haqlı tərəfi odur ki, xəstə həqiqətən əməliyyat olunur, müəyyən vaxtdan sonra üzə çıxır ya kiçik damarlar, ya öncədən əziyyət çəkdiki damarlar, kalibrində damarlar. Bu nədən irəli gəlir? Əslində xəstənin, belə deyim, düşündürən tərəfi deyil buna, həkim öngörməlidir. Buna görə də diqqət qarşısında həmişə xəstə zaman-zaman müayinələrə gəlib özünü göstərməlidir ki, bu problemlərin qarşısına keçək. Bu bəzən vaxt xəstənin özündən qaynaqlanır. Bayaq dediyim ki, varikoz zoraplardan istifadə eləmir. Digər tərəfdən də olunmuş əməliyyatın texniki səhvlərindən irəli gələ bilər. Buna görə deyirik ki, bilirik ki, tip 100% bir dəqiq bir metod deyildir. Yəni, tip nisbi bir formadır. Məsələn, sizə elədiyimiz, bu bizi xanıma yaxşı gələnməz, xanıma etdiyim müalicə sizə yaxşı gələnməz. İndi qal olduğu üçün hər kəsə... Ona görə zaman-zaman bunların hamısı xəstələrimiz gəlir, müayinələri gəlir, özləri də qeyd edə bilərlər. Buradan da həmən xəstəmizə can sağlığı diləyirik ki, bir də xəstələnməsin, həkimlərə ehtiyac olmasın. Bəli, və həmin o xanıma da buradan müraciətimiz olur ki, əməliyyat olunmuşsunuz, çox gözəl, çox gözəl nəticə əldə etmişsiniz və sağlamlığınıza qovuşmuşsunuz. Bu bizi də çox sevindirir ki, günü-gündən sağlam olan təbii ki, vətəndaşlarımızın sayı çoxalsın. Xəstəliksiz bir həyat istəyirik, amma siz mütəmadi olaraq təbii ki, həkimlə danışmalı və ondan müəyyən məsləhətlər almalısınız. Bu da öz yerində və bizim balaca dostlarımız var. İstəyirik ki, gəlin dostlar sujetimizə keçid alaq, bu rubrikamızı izləyək və görək bu gün hansı dostumuzu tanıyacağıq, hansı istedadıyla yenə keçəcək kamera qarşısına izləyək, daha sonra isə davam edəcək. Təbii ki, biz söhbətimizə sizə də xoş izləmələr. Salam dostlar, musiqi aləti, ifaçılıq qabiliyyəti bir çoxlarımızın belə bilmədiyi yeni dünyaya qapılar aça bilər. Tanış olacağımız dostumuzun ifası da bizi sanki musiqi diyarına apardı. Dost demişkən, gəlin vaxt itirmədən onunla tanış olaq. Salam. Salam. Deyəsən, dostumuz biraz kefsizdir. Söhbət edə bilərik, dostum. Elə isə özünü təqdim et. Salam, mənim adım Arcebislam. 4 nömrəli uşaq musiqi məktəbində 3-cü sinifdə oxuyuram. Dostumuz rus dilində təhsil aldığı üçün danışmaqda çətinlik çəkir. Biz onu anlamağa çalışacaq və ümid edirik ki, İslam da suallarımızı cavablandırmağa cəhd edəcək. Özünü bizə necə tanıda bilərsən? Mən fortepianodan başqa şahmata da gedirəm. Şahmatda hələlik mənim diplomlarım yoxdur. Çünki həmşə yaşmaya başlayınca mən öz müəllimlərlə gedirik Bakıya Zada. Orada diplom alıb gəlirik. Aha, musiqi və şahmat bir arada, bir çox dostlarımızdan olduğu kimi. Amma bu dəfə İslam etiraf etdi ki, musiqi onda birinci planda durur, bütün müsabiqələrə qatılır. Bu da nəticələri. Yarış olan kimi gedib diploma alıb gəlirəm. Artıq qalib olmaq dostumuzda vərdiş halını almağa başlayıb. Bəs niyə sırf musiqiyə üstünlük vermisən?
Çünkü ben fortepiano'da sanmak hoşuma gelir. Öyle düşünmüyorum, ben şahmat eserim. Pasta, piyanona çok vaxt veririm. Piyanona başka bir dünya işlerim. Öyle bir işlerim yok tabii ki. Biz piyanonayız. Musiqidən danışanda səsin titrəyir. Yəqin etdik ki, bu musiqini çox sevdiyindən irəli gəlir. Musiqi çox kəsin bir dərsdir. Şahmada baxanca şahmanlar oynuyorsa. Amma musiqini görəsən, musiqini sevməlisin. Musiqini işləməlisin. Musiqi çox vaxt verməlisin. Həm də musiqin geri kodu məktəbə gedir. Diploma zahlar orada yazılır, amma şahmata elə deyil. Şahmata eləcə şey verirlər. Niyə ki, dostum? Bizim çoxlu şahmatda uğur qazanmış dostlarımız var. Bəs böyüyəndə kim olma fikrim var? Yürü kilmədim. Necə? Mirqorada. Hə, yaxşı fikirdir. Elə hər hansı bir təlimatı musiqi ilə çatdırarsan. Heç demədin, daha çox harada müsabiqələrdə olmuşsan? Mən Türkiyədə və Şüsaya'da onlayla qatılıb yer tutmuşam. Gürməklə və Şüsaya'da mən qatılmışam və yenə yer tutmuşam. Heydə Əlvin müzeyinə mən işlərə girmişdim və tarifnamiyə aldım. Orta məktəbdə dərslərini necə oxuyursan? Yaxşı. Yəqin buna görədir ki, səni sinif nümayəndəsi seçiblər. İdarəçiliyi necə bacarırsan? Oy, belə deyim ki, olmur da, Eşitmirlər. Bir götür, gözünə şey soxub ruçka, bir götür, cəman dədaşı, birinə götürüklər. İsmarlərinə soxublar, polisiyə gitti. Vay, vay. Demək, sinif yoldaşların çox dəcəldi. Tez-tez əllərini üfürən. Dostumuz, bu qədər müsabiqədə iştirak etmişsən. Sən gərək danışanda həyəcanlanmayasın dedikdə, bizə cavabı belə oldu. Kamera varsa bir az çətindir. Çıxdığım musiqi kervanında xoş səyahətlər və bol-bol uğurlar arzu edirik. Bəli, biz bilirik ki, Azərbaycanda musiqi sənətinə hər daim, yəni tarixdən bugünə qədər həmişə həvəs olub, sevgi olub və Azərbaycan musiqisinin dərin köklərindən bugün təbii ki, bizim gənc nəslin nümayəndələri də onun üzərində dayanaraq çox gözəl işlər ərsəyə gətirirlər və Azərbaycan musiqisinin təbii ki, çox fərqli bir ab-havası var. Balaca dostumuz isə öz məharətini fortepianoda göstərdi və onun ifası həqiqətən də bizə valeh etdi. Bu qədər az yaşlı bir dostumuzun bu qədər böyük bir məharətinin olması həm də onun sənətinə olan sevgisindən irəli gəlir. Həm də həmişə deyirik ki, nə qədər istedad olur olsun, onun üzərində mütləq şəkildə bir təcrübə də toplamalısan ki, onun nəticəsi yüksək olsun və bu dostumuz mən düşünürəm ki, gələcəkdə çox yaxşı bir piyanist və bəlkə də bəstəkar belə ola biləcək. Çünki piyanla da əyləşmə və ifa etmə tərzi var, çiçək. Mən təhsil aldığım illərdə də bizimlə birlikdə təhsil alan şəxslərdə artıq bizim, belə deyim də, bir nəzəri baxışımızla onu hiss etmə mümkün idi. Kim gələcəkdə həqiqətən musiqiçi ola bilər ya yox, bu dostumuz, mən əminliklə deyəcəm ki, gələcəkdə musiqiçi, özdə yaxşı, istedadlı bir musiqiçi ola bilər. Təbii ki, piyanoya sevgin və piyano təcrübən bunu deməyə sənə icazə verir ki, sən o incəlikləri görə bilirsən, əlbəttə və bizi də çox sevindirir ki, az yaşlı dostlarımız bax, bu cür sənətə, incə sənətə, bu cür həvəslə sahib olmağa çalışırlar. Ümumiyyəcə, biz hər zaman vurğuluyuruq ki, hansı sənətin sahibi olmağından asılı olmayaraq, gərək insan öz sənətini sevsin və kiçik yaşda əgər sənətə bu cür sevgi və istedad varsa dostumuzda, əmin ki, gələcəkdə öz işinin peşəkarı olacaqdır və səsi hər zaman yüksəklərdən gəlsin deyirik. Bizim üçün sevindirici bir haldır ki, Azərbaycanın gələcəyi olan gəncləri bu cür istedadları ilə görmək və tanıtmaq.
Və sən bilmirəm diqqət yetirmisənmi ya yox. Sanki son illərdə hardasa bir 5-10 ili nəzərdə tutmaq olar ki, valideynlər övladlarını daha çox incə sənətə yönləndirirlər. Mən də bunun şahidi olmuşam. Çox çətin bir sahədir məcə incə sənət. Sən də özün belə bir incə sənət insanı olduğun üçün bunu yaxşı bilirsən. Çətin bir sahədir və incə sənətdə yer almaq, orada özünə düzgün şəkildə bir iz qoya bilmək hətta fərqlənmək çox çətindir təbii ki. Mürəkkəb bir məsələdir, amma valideynlərin seçimi mən düşünürəm ki, çox müsbət yöndədir bu barədə. Və gəl bir şey də arzu edək ki, hər zaman valideynlərin seçimi olmasın. Sadəcə uşaqlar hansı sənəti seçirlərsə, hansı sənəti sevirlərsə, sadəcə valideynin dəstəyi burada böyük bir rol oynasın. Və uşaqlarımız hansı peşə sahibi, hansı sənət sahibi olmaq istəməklərinin nasıl olmayaraq, biz valideyn olaraq onlara dəstək olmalıyıq və hər zaman onların yaxşı və pis vəziyyətlərində yanında olmalıyıq. Bəli, bu gün də sağlamlıqdan danışırıq. Təbii ki, əgər biz sağlam bir gələcək istəyiriksə, övladlarımızın sağlamlığına da mütləq diqqət yetirməli. Əgər bu gün biz yassı pəncəliyi, podaqra xəstəliyini, həmçinin varikozu vurğuluyuruqsa da, bunun kökündə dayanan səbəblər var. Ən çox da təbii ki, yassı pəncəliyi vurğuladıq verilişin başlayan dəqiqələrindən etibarən ki, uşaqlıq yaşlarında bunu nəzərdən keçmək mümkündür, hiss etmək mümkündür. Əsas odur ki, valideyn vaxtında düzgün bir nəzarətlə övladına necə deyərlər, bir nəzarət etsin, baxsın və sonra da həkimə müraciət etsin. Təbii ki, bu mövzuların müzakirəsinə qaldığımız yerdən davam edəcəyik, amma fasiləmiz var. Siz də fasilə ərzində 052-143-9636 nömrəsinə suallarınızı və bugün müzakirə etdiyimiz mövzu ilə bağlı fikirlərinizi ünvanlaya bilərsiniz. Bəli, bu sabah verilişini izləyirsiniz, qaldığımız yerdən davam edirik və müzakirələrimizlə bugün sizin sağlam olmanız üçün çalışırıq təbii ki. Və podaqra xəstəliyi olsun, yastı pəncəliyi olsun, həmçinin varikozdan uzaq qalmağın yolları nələrdir, bunları araşdırırıq. Və yaxşı olar ki, siz də əgər bu problemlərdən əziyyət çəkirsinizsə və yaxud da əməliyyat olunmuşsunuz və artıq sağlam bir həyata qovuşmuşsunuzsa, bizimlə fikirlərinizi bölüşəsiniz 052-143-9636 nömrəsi aktivdir. Və izləyicimizin bilindən çox əslində maraqlı bir sual gəlir. Biz Türkiyə çarəni vurğulamışdıq, məsələn, el təbabətini vurğulamışdıq. İzləyicimiz Turanə xanım yazır ki, salam, hər vaxtınız xeyir olsun. Deyirlər ki, podaqra xəstəliyində sirkə ilə müalicənin çox böyük bir effekti var. Bilmək istəyirəm, həqiqətən belədirmi? Bunu isə bizə bir ara həkimi məsləhət görmüşdü. Müraciət etdikdə sirkə məsləhət gördü. Düzdür, bir müddət effektini gördü, amma sonradan effekt almaq mümkün olmadı. Zəhmət olmasa cavablandırın sualımı. Təşəkkürümüzü bildiririk. Mən bayaq dedim, sirkə ilə müalicə deyəndə elə sirkədən tutub üzrəsirəm, bütün həyatını ona bağlamaq, mən bununla müalicə olunacağım, o düzgündür. Qidalanmasında o məsələn sirkəyə müraciət, daha doğrusu sirkədən istifadə eləmək məsləhət görüldü. Təkcə sirkə ilə müalicə mümkün deyil ki, o xəstəliyin dərəcəsindən, ağırlıq dərəcəsindən, müddətindən asılı olaraq müalicələr tətbiq olunur. Xüsusilə dərman müalicələri, yerli və ümumi tətbiq olunan dərmanlar var, onlardan istifadə. Sadəcə qidalanmasında bunlardan istifadə olunsa daha yaxşı olar deyə bir fikir söylədim mən. Onu mən özümdən demirəm, yəni kitab, dəftər yazır, internetdə var, açıb oxusalar, baxarlar ki, hansı qidanı qəbul eləmək məsləhət. Çox sayılı qidalar var ki, olar. Çox sayılı qidalar var ki, olmaz. Onların hamısını burada sadalamaqla sadalama mümkündür. Məncə, paralel geçsə həkim, yəni bu mənim şəxsi fikrimdir ki, daha yaxşı olar həm qidalamamızda, həm də həkimin təyin etdiyi müalicələr və o dərmanları qəbul etməkdə. Bəli, bəs deyildi ki, xəstəliyin səbəbi nədir? O səbəbi aradan qaldırandan sonra çox vaxt heç dərmana da ehtiyac olmur, həkimə də ehtiyac olmur. Qədərindən artıq bəyək deyildi, hər bir şeyin ziyanı var. Sən gündə ət, gündə ət, gündə tutaq ki, spirtli içki və yaxud da karbohidrat qəbulu. Yəni, bütün bunların hamısı orqanizmin yüklənməsinə, o yükün də haradansa çıxması var da. Yəni, onun altından əgər orqanizm çıxmırsa, başqa bir yerdən özünü göstərir. İndi ürəkdəmi, böyrəkdəmi, başqa orqanlarda bir problem yaranır. Düzünü deyim, həkim, mən həmişə öz-özümə sual da verirəm ki, görəsən bu insanlar necə hər gün ət qəbul edə bilir? Xüsusilə də yəni, qırmızı ət insanlarda həqiqətən böyük bir sevgi var ki, hər gün ət yeməyim, yeyə bilməyən insanlar da nədənsə çox şikayətlənirlər ki, bax, mən məsələn həftədə 5 gün ət yemək istəyirəm, amma alınmır. Əslində, nə qədər zərərli olduğunu bilmirlər. Qidalanma mədəniyyətimiz, bilmirəm indi, bugün bayaq bir verilişə qulaq asıram. Deyir ki, marketdə satılan heç nəyi
almayın, istifadə eləməyin. Bu da düzgün yanaşma deyil. Amma elə şeylər var ki, bugün məsələn marketlərə girirsən 100 lira çeşiddə yağ var. Bu qida təhlükəsizliyi deyilən bir orqan var. Bəli. Bunlar son vaxtlar bir maraqlı fəaliyyətə başlayıblar ki, tutaq ki, Şəmkir rayonunda ət satan bir toğlunu və yaxud da bir dananı götürüb 25 kilometr, 30 kilometr aralığını gətirib bir mərkəzdə kəsməlidir. Hansı ki, o mərkəzdə heç bir demək olar ki, analiz tam formal şəkildə. Bu da gətirib ətin qiymətinin 1 manat, 2 manat artmasına səbəb olur. Buna nəzarət edənlər, o girsinlər o marketlərdə satılan o yağlara baxsınlar ki, o yağlar yağdırmı və bunların nəslimizə, millətimizə, uşaqlarımıza, böyüklərimizə nə fəsadlar törədə bilər. Əslində, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tez-tez bununla bağlı müəyyən yoxlanışlar aparır. Yoxlanışlar apara bilər, xanım, əməldə bir şey yoxdur. Amma mən bu yaxınlarda deyəcəm sizə, harca bir həftə heç olmaz bundan qabaq, mərkəzdə yerləşən mağazalardan birində və kifayət qədər böyük bir mağazaydı. Həmin şəxslərin orada yoxlanış apardığını və bütün yağların tərkibi ilə bağlı suallar verib, onlardan nümunə götürdüklərini də gördüm. Yəni, yenə həmin bu... satılır axı, yenə satışdadır. 5 kiloluq yağ 25 manata və yaxud da 18 manata, o yağdır, nədir o? Artıq yağ onun... Yəni, südün qatılın litrini nəzərə alsaq, heyvana verilən otun, yemin nəzərə alsaq, yəni 5 kiloluq bir yağın 25 manata əmələ gəlməsi mümkünsüz bir şeydir. Yəni, özdə, yəni bizdə çoxdur, çeşid çoxdur, qiymətlər çoxdur. Birini alırsan, biri hədiyə, 5 kilo birisi satıcılarda da günah var. 20 kilo, 25 kilo. Satıcı nə eləməlidir? Gətir mağaza sahibi yazdırır bunu. Məsələsində. Məsələn, mən Tiflisdə bunu çox aydın şəkildə görmüşəm. Orada mağazaya daxil olduqda qiymət məsələsini vurğuladı həkimimiz. Məsələn, qiyməti ucuz olan yağ və yaxud da istənilən bir məhsul soruşulur, nəyə görə bu qədər ucuzdur? Deyilir, məsələn, onun tərkibində nə qədər süddür, nə qədər isə kimyəvi, məsələn, maddələrdir və yaxud da digər qidalarda. Amma məsələn, bu təmizdir. Amma biz özümüz də mağazaya daxil olanda təmiz yağ almağı seçirik. Bunlar təmizi niyə qoyurlar orada satmağa? Tərkib yazılır. Prinsipi hər bir insan o tərkibi oxumalıdır. Tərkib yazılır hər bir yağda da, elə qalbasa izdəli, hər hamısında neçə faiz, nədir, nədir, hamısı yazılıbdır orada. Sadəcə olaraq, bu qida məsələsi əslində bilə-bilə ki, onlar bizə təhlükə yaradır, amma satışda var. Özümüz də axı alıb yeyirik də məsələ burasında. Buyurun. Bir müdaxilədən mən edim. Bəli, buyurun. Doktorun dediyi kimi, alıcı özü alıb dəyərləndirə bilər. Bizim insanlar zaten oxumurlar, heç vaxtının bitməsini belə bilmirlər. Sonra bu suallar yaranır. Var, dövlət qurumları ona məşğul olurlar, mən başa düşdüyüm qədər. Əncə və bu dəqiqə üçün çox böyük cəzalar yazılır, əgər vaxtı itmiş və yaxud da keyfiyyət ölmüş və yaxud da, belə deyim də, replik olan mallardan istifadə eləmək bu dəqiqə üçün heç bir satıcı üçün, ya mağazin üçün əlverişli bir biznes formatı deyil. Hamı düzgün yola qaçır ki, düzgün bunlardan istifadə eləsin. Amma bu qiymət fərqliliyi həmişə olacaq, kapitalizmdə yaşayırıq. Söhbət qiymətin fərqliyindən getmir söhbət. Bir kilo yağın alınması üçün təqribə bir... Amma içinə yazılır, palma yağı qoyulur, məsələn, kərə yağı var, bunda nə qədər isə... 20 litr süddən bir kilo yağ alınır. 20 litr qatıqdan bir kilo kərə yağı əldə edilir. 20 litrdə o da yağlıq dərəcəsinə asılıdır. Heyvan var ki, onun südünün yağlı... Və həmin yağ əridikdən sonra 800 qram yağ alır, yağ qalmır. Amma mövzudan kənara çıxaq, doktor. Məsələn, o yağlar Azərbaycanda istehsal olunmur. Və verimli faizinə görə heyvanların verimli forması. Yəni, deyirəm, başqa mövzumuz həkimlikdən keçdik aqrar şeylə. Yox, yağlardan sağlamlığa gələn... Yox, əlbəttə, onlar hamısı bir-birlərindən alaqəli bir şeylərdir. Mən məsələn, Hollandiyada belə bir... Bilirsiniz ki, Hollandiya ən çox bu süd məhsullarının istehsalçılarından biridir. Baxmayaraq ki, Avropa ölkəsi də hər yerə gedirsiniz, orada inəklər otlayır. Bu arada, hə, bu arada da onu qeyd edək ki, bir mövzunu obisinə atdırır. İnəklər təbiətimiz üçün ən zərəri heyvandır da. Bilirsiniz ki, metan qazı buraxır və azon
deşiyinin yaranmasına birinci gətirənlərdən biridir. Bu arada bunu da qeyd edeyim. Hə, məsələn, verimli ay il olub, bərəliyev olub, il olub, fermer çox ucuz qiymətə satmaq məcburiyyətindədir o südü. Amma dövlət o fermerin iflas olmamasının qarşısını almaq üçün, məsələn, 50 sentə satmaq məcburiyyətində. Dövlət ondan 1 euro 50 sent alır, ona xeyir vermək üçün, subsidlər kimi. Və o südü özü üçün artıq yağdır, digər məhsullar da eləyib, eksporta bıraxır. Və təbii ki, bizim... Və həmən qiymətlər bizim kimi ölkələrə satılır. Mən bunu, məsələn, Hollandiya üzərinə götürürəm. Hollandiya çox kiçik bir ölkədir. Bunun Argentinası var, bunun Avstraliyası var, hansı ki... Ən çox bu işlərdə məşğul olan ölkələrdir. Aha, təbii ki, qidalanmamız önəmlidir. Orada ki, siz dediyiniz kimi baxırsınız, mən həmişə zeytun yağı almaq tərəfdarıyam, özü də yerli məhsuldan istifadə eləmək istəyirəm. Final yağları da inadını çəkmək istəmirəm bəzi brendlərin. Amma açıb arxasına baxıram. Düşünürəm ki, bizim zeytun yağı daha bahadır. Nəinki qıraqdan gələn, məsələn, İspaniyanın zeytun yağı ucuzdur ona baxanda. 3 manat, 5 manat indi bilmirəm də ona... Yəni, bu da izah olunan bir tərəfdir, biznesin qaydalarıdır, qanunlarıdır. Təbii ki, orqanizmada bir çox xəstəliklərin yaranmasına səbəb olan faktorlardan biri də qidadır. Təbii ki, yağlar burada baş roldadır. İstər ət olsun, istər yağ olsun, mütəmadi olaraq mətbəxtə istifadə etdiyimiz, gündəlik həyatımızda istifadə etdiyimiz, qida rasionumuzdan çıxarda bilmədiyimiz bəzi yeməklər var ki, bunlar mütləq şəkildə diqqət olunmalıdır və burada satıcının və yaxud da satan mağazanın sahibkarın günahı yoxdur. Çünki əgər mən nəyi alıramsa, buna pul verirəmsə, təbii ki, onu araşdırmaq mənim ən doğal haqqımdır. Nə aldığıma baxmalıyam. İstər tarixinə olsun, saxlama müddətinə olsun. Belədir ki, xanım, üzr istəyirəm, müdaxilə. Dələduzluq var. Yəni bu sektorun arasında da dələduzluqlar var. Onu tapmaq üçün, onu üzə çıxartmaq üçün müəyyən qurumların işidir və bu da mütəmadi olaraq olur. Elə istərdik ki, sözü gedən bu xəstəliklə bağlı, podaqra xəstəliyi ilə bağlı risk faktorları nələrdir, İlham həkim, bundan biraz danışaq. Təbii, biz burada qidanı vurguladıq, qida baş roldadır. Başqa hansı risk faktorları var ki, biz onlardan uzaq durmalıyıq ki, gələcəkdə bu xəstəlikdən əziyyət çəkməyək? Qidalar, ancaq qidalar, metabolik qidalar. Qanda analiz verməli, turşuluq səviyyəsini ölçülməlidir. Orada turşuluq səviyyəsi 7 mg-dan yəni yuxarı olarsa artıq uca qidalarımıza nəzarət etməliyik. Qələvi sulardan istifadə etməliyik, bayaq doktorumuz da qeyd elədi. Yəni, mütləq şəkildə analiz deyilən bir təhlil olmalıdır. O təhlildə yəni, ciddi turşusunun miqdarına, səviyyəsinə baxılmalıdır. Əgər orada uca, o səviyyə yuxarı qalxırsa, artıq qidalara mütləq şəkildə riayət olunmalıdır. Yəni, qidalara mütləq riayət olunarsa, yəni, həkimsiz də onu, o xəstəlikdən yəni, uzaqlaşa bilmək olar. Ona görə də mütləq şəkildə qidalar və öncə o təhlil olunmalıdır. Yüz, yəni, ayaqda yanma, biləklərdə ağrı, bəzən artroz xəstəliyinə aiddir podagra. Bəli, artroz xəstəliyinə aiddir. Amma orada südü turşusu mütləq şəkildə ölçülməlidir. Və bu xəstəlikdə risk faktoru daşıyıcısı, mən belə başa düşdüm ki, ancaq qidalanmadır. Qidalanmadan yaranan bir xəstəlikdir. Qidalanma deyil, həyat tərzi. Həyat tərzi. Həyat tərzi, normal həyat tərzi. İş rejimi, həyat tərzi. Bir sualımız da var. Az hərəkət etmək, az hərəkətsizlik, çox oturmaq. Onlar da metaboliki zəiflədir. Sürətləndirmək lazımdır. Metabolizm, sürət, maddələr mübadiləmiz yəni düzgün işləsə, o ətlər, o yeməklər də bizdən yəni, xaric olar, böyrək vasitəsindən çıxır. Onun bəli, həyat tərzimizdə. Aha, həyat tərzimizə önəm verməliyik. Həyatda, İdmandır, sportdur. Mütləq. Həkimlərimizin ən çox məsləhət gördüyü budur. Ən azından heç olmasa bir saat yeriməkdir gün ərzində. Və izləyicilərimizin bu haqda bizə sualları var, çiçək. İstəyirdik ki, sualı səsləndirək. Məncə də İlnarə xanım bizdən soruşur ki, xırda kapilyarlarda əməliyyat etmək mümkündürmü və Yunis həkim hansı bölgələrdə olur, hansı günlərdə olur? İlnarə xanım ünvanlayıbdır bu sualı. Buyurun, Yunis bəy. Bəli, xırda damarlar dediyimiz şey böyük bir problemin başlanğıcıdır. Buna görə... Həkim, rəcə edəcək çox qısa şəhvirəsi üçün belişin son dəqiqələrdir. Buyurun. Bundan öncə xəstəni 1.5-ə keçək də, yəni. Belə anlayırıq ki, bəli. Buyurun.
Doppler olunmalıdır, muayene olmalıdır. Ya qafa problemi yoxdursa xanımda gözəllik məqsədinin, estetik məqsəddən, o kompleksi aradan qaldırmaq məqsədindən skleroterapiya edib xanımı gözəl ayağa qovuşdura bilərik. Yəni, sağlamlığına təbii ki, ən önəmli məsələlərdən biri də artıq budur, müəyyən ağrılar olmasın. Bəli. Və təbii ki, son sözlərdəyik. Son dəqiqələrinə gəldik çatdıq. Elə istərdik ki, həkimin də son tövsiyələrini eşidək. Buyurun həkim, sağlam qalmaq üçün nə tövsiyə edirsiniz biz izləyənlərə? Sağlam həyat tərzi. Sağlam qalmaq üçün vacib olan bir şey. Bir də hər kəs öz irsiyyətini araşdırmalıdır. Onun, məsələn, qarşısında nələr durur, nələr ola bilir, bunları nəzərə almalıdır, vaxtaşdırı müayənədən keçməlidir, sağlamlığına diqqət göstərməlidir və irsiyyətində olanın evlatlarında da olacağını öncədən bilib müəyyən bir tədbirə görməlidir, deyəcəyim qədər. Biz cərahımız da eşitmək istəyirik təbii ki. Yunis həkim, siz nə demək istərdiniz sonunda? Doktor sözlərinə mən də qoşuluram. Həyat tərzimizə birinci fikir verməliyik. Bəli, insanların sürəkli bu sözləri bizdən eşidir. Bəzən vaxtda yorucu olur. Amma mən həmişə demişəm, həyat ölümlə qutarır. Bu dünyanın, həyatın qaydasıdır, bu haqqdır. İntihasın məqsəd odur ki, sürünməyək bu həyatda. Məqsəd odur ki, tam sağlam, müəyyən yaş formatına gələndən sonra dünyadan köçüb gedir. Onun üçün də bizdən tələb olunan şey həyatımızın tərzidir, idmanımızdır, gimnastikamızdır, yeməyimizdir. Bunların hamısını çox yaxından təqib eləyək. Aha, təşəkkürümüzü bildirik. Tək xanım qonağımız İlhamə xanımı da eşidək. Buyurun. Eynən mən də həkimlərimizə qoşuluram. Həyat tərzimizi idmanla, gimnastikayla, yerimək, yürümək, düzgün qidalanmaq, qidalarımıza fikir vermək. Yəni, çalışmaq lazımdır ki, Allah verən ömrü sağlam yaşamaq üçün, yəni, çoxusu bizim öz əlimizdədir. Bəli, və bir də müraciətimiz buradan izləyicilərimizə hansı yöndədir? Kiçik bir problemi hiss etdikdə belə mütləq həkimə müraciət edin. Yəni, kimdənsə eşitdiyiniz, hansısa saytdan oxuduğunuz, qonşunuzdan aldığınız məlumatlarla müalicə etməyə çalışmayın özünüzü. Çünki dəqiq diaqnozu ancaq həkimlər sizin üçün təyin edə bilər. Çünki müasir tibbin sizin üçün yaratdığı imkanlar həddən artıq çoxdur və mümkünsüzdür ki, sizin probleminiz orada aşkarlanmasın. Bunu deyirik və sizin hər birinizə təşəkkürümüzü bildiririk ki, gəldiniz. Əslində bu üç, belə deyək də, xəstəlik və cəmiyyətimizdə çox yayılmış bir problemi müzakirə etmək bizim üçün çox gərəkli idi və vacib idi və ümid varıq ki, izləyicilərimiz üçün də çox faydalı oldu. Təbii ki, biz hər zaman vurğuluyuruq. İnsan özü özünün həkimi olmalıdır və bizim hansı nahiyədə, hansı ağrıları özümüzdə hiss ediriksə, təbii ki, bunu ilk öncə biz özümüz bilməliyik. Ancaq müalicə etmək bu artıq həkimlərin ixtiyarında olan bir işdir. Gəlin bu müalicə mərhələsini həqiqətən də həkimlərin ixtiyarına buraxaq. Odur ki, Mehribanın da vurğuladığı kimi müalicə mərhələsində el təbabətindən və yaxud da qonşu dediyindən istifadə etməyək, mütləq şəkildə həkimə müraciət edək. Çünki biz şahidi oluruq ki, irəliyən zamanlarda, irəliyən dəqiqələrdə təbii ki, hansısa bir xəstəliklə bağlı doğru müalicə olunmasa, fəsadları çox böyükdür və bu böyük fəsadlar da bizim hətta həyatımıza belə mail ola bilir. Odur ki, müalicəmizi gəlin doğru aparaq. Eyni zamanda qidalanma çox önəmlidir. Qidalanmamıza fikir verəriksə, doğru qidalanarıqsa, təbii ki, heç bir xəstəlikdən əziyyət çəkmərik. Odur ki, nə yeyiriksə ondan ibarətik. Odur ki, necə qidalanırıqsa ondan ibarətik. Sağlam həyat tərzi, sağlam yaşam tərzi heç vaxt insanlarda hansısa bir xəstəliyin yaranmasına səbəb ola bilməz. Odur ki, sağlam qidalanın və sağlam həyat tərzi sürün. Yeni həftədə, yeni gündə görüşmək ümidi ilə biz sizinlə sağollaşırıq. Hələlik.